dinləyicilər, xoş gördük hər birinizi. Canlı yayında mən, Natiq Ədlov, mənim bugünkü həmsöhbətim İstiqlalçı Millət Vəkili, Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü İbrahim İbrahimovdur. İbrahim bəy, xoş gördük sizi. Xoş gördük. Sizi öz adımdan və izləyicilərimiz adından salam deyirəm. Mən də izləyicilərinizi salamlayıram və axşamları xeyir olsun deyirəm. Axşamınız sizə xeyir olsun. Ümid edirəm ki, İbrahim bəylə bugün bizim maraqlı söhbətimiz olacaq, müzakirəmiz olacaq. Dəyərli izləyicilərdən xahişim ricam ondan ibarətdir ki, bu yayımı öz dostları ilə, öz olduqları qruplarda, WhatsApp müzakirə səhifələrində maksimum paylaşsınlar ki, bizim bu söhbətimiz, müzakirəmiz səmərəli olsun, bəhrəli olsun və sizin imkanınız var ki, bu müzakirələrə öz şərtlərinizlə qoşulasınız və efirdə bizim WhatsApp nömrəmizi görürsünüz, amma hələ ki bu nömrə aktiv deyil. Biz təxminən yarım saatdan sonra sualları mən izləyicilərə, daha doğrusu bu nömrəni izləyicilərin miqdarına verəcəm ki, onlar İbrahim bəyə bizim müzakirə etdiyimiz məsələlərlə bağlı sualları varsa verə bilsinlər. Bir daha xoş gördük əziz izləyicilər və biz müsahibəmizə başlayırıq İbrahim bəy. İbrahim bəy, mən xatırlayıram ki, bizim son müsahibəmizdə keçən ilin axırlarında sizin belə bir dəyərləndirməz oldu ki, gələn ilə biz yeni situasiya daxil olaraq gedirik. Bizi gələn il yeni bir siyasi situasiya görünür. O vaxtda açıq bu fikir biraz mücərrəd xarakter daşıyırdı. Yəni, aydın deyilik ki, yeni situasiya deyəndə nə nəzərdə tutulurdu. Və il başlar-başlamaz çox siyasi, gərgin bir mühitə daxil olduq. Biz Mehman Hüseynov azlıq aksiyası və nəhayət Milli Şuranın təşkilatçılığı ilə keçən miting və milyonların bu mitingə reaksiyası. İndi mən öyrənmək istəyirəm ki, sizin yeni situasiya dediyiniz bu idi, yoxsa biz hələ sizin o gözlədiyiniz, proqnozlaşdırdığınız situasiyanı daha qabaqlarda görəcək? Əslində, 19 yanvar yeni situasiyanın üzə çıxardığı bir faktordur. 19 yanvar haqqında çox danışılacaq, çox müzakirələr aparılacaq, çox yazılacaq, çox araşdırılacaq. Çünki 19 yanvar keyfiyyətcə yeni xalq hərəkatının bir dönüş nöqtəsidir. Biz keyfiyyətcə yeni mərhələyə daxil olacağıq deyəndə, təbii ki, ölkə daxilində sosial narazılığın siyasi narazılığa keçid almasını deyirdik. Uzun müddətdən bəri idi ki, müxalifət meydanlarda özünün protest elektoratı ilə birlikdə bax, həmin bu xalqı gözləyirdi. Təqribən xeyli müddətdir ki, müxalifət, xüsusilə Milli Şura meydanlarda müntəzəm mitinglər keçirərək öz protest elektoratı ilə o prosesin öləzməsinə imkan vermirdi. O mübarizəni davamlı olmasına, cəmiyyətə bir örnək, nümunə göstərməsinə, cəmiyyətdə pasiv narazılığın aktiv narazılığa keçməsi üçün bir şəraitin yaradılmasına və o şərait istər-istəməz yeni bir şərait, təbii ki, yeni bir mərhələ üzə çıxarmalı idi. Bu, bir neçə faktorla bağlı idi. Birinci, dünyada baş verən geosiyasi proseslər, dünyada baş verən geosiyasi proseslərin birbaşa bizim regiona təsir etməsi, regiondakı siyasi proseslərin hərəkətlənməsi və təbii ki, regionda baş verən siyasi proseslərin birbaşa ölkə daxilindəki siyasi proseslərə təsir etməsi və onu hərəkətləndirməsi ilə bağlı idi. Təbii bu, beynəlxalq səviyyədə geosiyasi faktorun, yəni xarici faktorun daxilə təsiri idi. Daxili faktorla xarici faktor biri digərini tamamladı. Yəni,
daxildə xalqın dünyada gedən proseslərə adekvat reaksiyasını 19 noyabr üzə çıxartdı. Neftin qiymətinin enməsi, neft hasilatının getdikcə azalması, neftdən gələn gəlirlərin hesabına özünün hakimiyyətini qoruyub saxlayan, daha doğrusu neft iynəsi üzərində oturan hakimiyyət, fikir verirsiniz, son dövrlərdə çox kütləvi ixtisarlara getmək zorunda qalıb. Çünki o büdcə şişdikcə açıqları ortaya çıxırdı və böhran getdikcə dərinləşirdi. Təbii ki, bu kosmetik dəyişikliklərlə ölkədə baş verən böhranın qarşısını almaq mümkün deyil. Çünki ölkədə baş verən böhran təkcə iqtisadi böhran deyil. İqtisadi böhrandan sosial böhran doğub, sosial böhrandan siyasi böhran doğub. Yəni, bu üç böhranın kompleks ortada olması siyasi gərginliyi toplumun hərəkətlənməsinə, toplumun aktivləşməsinə və toplumun daxildə passiv ehtirasının aktiv bir ehtirasa çevrilməsinə, yəni toplumda təşəbbüs meyllərinin yaranmasında, toplumda meydana çıxıb kütləvi ehtiraz eləməsinə bir stimul verdi. Həm dünyada gedən, regionda gedən və daxildə gedən proseslər. Bu ortaya məhz 19 yanvar mitingini çıxartdı. 19 yanvar mitinginin siyasi nəticələri nədən ibarətdir? 19 yanvar... İzazə verin, siyasi nəticələrə keçirin. Buyurun, buyurun. Mən bir sual verim. Çünki buyurun. Biz izləyicilərlə müzakirə gedir. Bu müzakirələrdən mən o rəyləri toplayıram və çalışıram sizlərə verin. 19 yanvar mitinginin səsi küyü danılmazdı, gücü də danılmazdı. Biz o barədə danışacaq ki, hansı rəylər, hansı təsirlər yaratdı cəmiyyətdə, beynəlxalq aləmdə, hakimiyyətdə. Amma bir məsələni bəri başdan dəqiqləşdirək. Bu oyanışın, artacağın, bu ruh yüksəliyinin, getdikcə yüksələcəyini, daha böyük təbəqələri hərəkətə gətirəcəyini proqnozlaşdırırsınızmı? Yoxsa bax, bu mitinglərin ləngiməsi, qarşısının süni şəkildə alınması bu artan coşqunu zamanla soyuda bilər. Bax, buna bir qısa cavab uzalaq, sonra keçək Təbii ki, mitinglər, 19-cu miting göstərdi ki, yüksələn xətlə davamlı şəkildə kütləviliyin artması ilə coşqunun, ehtirasın davamlı olması ilə proseslərin geri dönməz xarakter almasına qədəm qoyması ilə səziyyələnir ki, hakimiyyət məhz bu faktoru nəzərə alıb 26-cı mitingimizə icazə vermədi. Bütün gücü ilə 19-unda baş verən o kütləviliyi, 19-unda yaşanan o coşqunu hakimiyyət söndürmək üçün, kütləviliyi aşağı salmaq üçün əlində olan bütün resurslardan istifadə eləməyə başladı. Təbii ki, söhbət inzibati resurslardan gedir. Yəni, xatırlayırsınız o məsələyə, zaman-zaman cavablar vermişik, mən onun üzərinə qayıtmaq istəmirəm. Və bir məsələni də qeyd edək ki, indi istənilən hökumət istər ki, hakimiyyət istər ki, onun əleyhinə mitinglər olmasın və müxtəlif vasitələrdən istifadə edib onun qabağını alması təbiidir, amma burada qanuni vasitələrdən söhbət gedirsə, Azərbaycan hakimiyyəti təkcə bundan istifadə eləmədi. Burada mən istərdim siz toxunasınız ki, bu mitinglərin qarşısını alınması üçün hansı qanunsuz vasitələrə əl atıldı və Milli Şuranın buna qarşı reaksiyasını alacaq. Buyurun, İbrahim bəy, icazə verirəm, sizin sözünüzü böldüm. Birinci, hadisələrin gedişi göstərdi ki, ölkə qanunlarla idarə olunmur. Ölkə qaydalarla idarə olunur. Ölkə
polis tərəfindən idarə olunur. Polisin qorxusu üzərində, polisin dəyənəyi ilə, polisin zoru ilə, polisin siyasi proseslərə müdaxiləsi ilə idarə olunur. Heç təsadüfi deyil ki, ölkənin təhlükəsizliyini, vətəndaşların təhlükəsizliyini təmin etmək vəzifəsi daşıyan polis birdən-birə siyasi proseslərə müdaxilə eləyir, birdən-birə siyasi bəyanatlarla çıxış eləyir və birdən-birə baş verən hadisələri dəyərləndirib güya Bakı şəhər icra hakimiyyətinə müraciət eləyir ki, mitinqlərin keçirilməsinə icazə verilməz. Təsəvvür edin ki, ayın 19-unda keçirilən mitinqlə bağlı Bakı şəhər polis idarəsinin bəyanatı var. Ölkədə baş verən mitingin qayda, qanuna uyğun şəkildə keçirilməsi və heç bir insidentin baş verməməsi, heç bir qanunsuz halların baş verməməsini bəyan eləyir və sonda həmişəki kimi olduğu kimi mitingin kütləviliyini çox azaldır. 2800 nəfərin mitingdə iştirak elədiyini elan eləyir və bu barədə bütün vətəndaşları məlumatlandırır. Sabahsı günü nə baş verir? Sabahsı gün ölkənin hüquq mühafizə orqanlarından digəri, yəni prokurorluq, Bakı şəhər prokurorluğu xüsusi bəyanatla çıxış eləyir ki, ölkədə baş verən 19-u yanvar mitingində qanun pozuntuları olub və bu qanun pozuntuları nəticəsində insanların, o ətrafda yaşayan insanların asayişi pozulub, az yaşlıları mitingə cəlb eləyiblər və eyni zamanda mitingdə hakimiyyətin zor güc yolu ilə devrilməsi ilə bağlı çağırışlar eləyiblər. Hətta Bakı şəhər prokuroru və zəhmətkeş məktublarına bağlı öz bəyanatında çıxış eləyir və göstərir ki, həmin ərazidə, yəni məhsul stadionun ətrafında yaşayan və işləyən müəssisələrin sakinləri asayişlərinin pozulması ilə bağlı Sovet dönəmində olduğu kimi zəhmətkeş məktubları ilə hüquq mühafizə orqanlarına, polisə və prokuraturaya, Bakı şəhər prokurorluğuna müraciət eləyiblər ki, bunun qarşısı alınsın. Nə qədər deməli, İbrahim bəy, icazə verin, bir replika verim. Əzizləyəcək, İbrahim bəy, bu sözlər deyilsə, mən yəni gülməkdən özümü güclə saxlayıram ki, 21-ci əsrdə görür bizim ölkəmiz nə günə qoydu. Mən hər yayımda bunu deyirəm və təkrarlamaqdan yorulmuram. Mən Fransada yaşayıram. Paytaxtı, Fransanın paytaxtı Parisin ən şahanə, ən belə dəbdəbəli prospekti Şanzelizidir. Hər həftə mitingslər oranı belə deyək, alt-üst edirlər. Azərbaycan elə bir aksiyalar görmür ki, maşınlar yandırırlar, videolarda görürsünüz. Polisi daşa basırlar, bəzi mağazalar hətta sınırlanlar olur. Və təkcə bu Parisdə olur, bütün regionların paytaxtında, Fransanın regionların paytaxtında belə aksiyalar olur. Bir Allahın bəndəsi, bir fransız hələ o zəhmətkeş məktubu ilə müraciət eləmək ağlına gəlməyib ki, etirazçılar bizim istirahət hüququmuzu pozur, bizə narahatçılıq yaradır. Çünki 21-ci əsrdə həm qanunlarda, həm də sivil ölkələrin, sivil insanların mədəniyyətinə oturub ki, etiraz hüququ barəsi, hüququ. Çox fundamental bir hüquqdur, onu hansısa belə axmaq-axmaq qurama məktublarla onun qarşı çıxmaq olmaz, onu yasaqlamaq olmaz. Buyurun İbrahim bəy, mən güldüm, dedim izləyicilər bəlkə elə bilər ki, mənim başıma hava gəlib, amma neyəsən? 19-u mitingindən əvvəl xatırlayırsınız hakimiyyət tufan informasiyasını. Tufanla bağlı ölkədə baş verəcək 2 günlük proqnoz, hava proqnozu verdi. Və təbii ki, bu kütləviliyə təsir etmək məqsədi güdürdülər. 12 yanvarın
nə qədər cəhd eləsədilər də, kütləviliyinin azalmaması və hakimiyyətin gözləmədiyi halda, proqnozlaşdırmadığı halda meydana 20 minin üzərində insanın çıxması təbii ki, hakimiyyəti möhkəm qorxuya salmışdı. Ona görə hakimiyyət qorxuya düşmüşdü ki, bu mitingdə müxalifətlə xalq bütövləşdi və xalqın müxalifətlə bütövləşməsi, xalqın həm də bu mitinglərin təşkilatçılarına çevrilməsi hakimiyyəti ciddi şəkildə qorxudurdu ki, bu yüksələn xəttinə davam eləyəcəkdir. Və bunun qarşısını almaq üçün qeyd elədiyim kimi əlindən gələn, ağla gələn, gəlməyən bütün metodlardan, üsullardan istifadə elədi. Təsəvvür eləyin ki, mitingin təşkilatçılarını, Azərbaycan Xalq Cəbhəsinin ən fəal gənclərini 26 nəfəri miting ərəfəsində həbs elədilər. Artıq məhkəmənin qarşısından əlavə gəncləri, fəalları həbs eləyiblər. İndi artıq inzibati qaydada həbsxanada yatan 28 gəncimiz var. 2 nəfəri də Müsavat Partiyasından həbs eləyiblər. Deməli, bu 2 miting arasında 30 nəfərə yaxın gənc fəal həbs olunub. Daha böyük qanunsuzluq isə yüzlərlə, minlərlə insanlar təzyiqlərə, təhdidlərə məruz qalıb. Ən böyük qanunsuzluq ölkədə fəaliyyət göstərən mobil telefon operatorlarının o məhsul stadionu ərazisində yerləşən dislokasiyada iştirak eləyən saat 15.00-dan 18.00-a qədər bu müddət ərzində iştirak eləyən miting iştirakçılarının telefonlarının müəyyənləşdirilib onlara polis orqanlarına verilməsini tələb eləyiblər. Təbii ki, dünyanın bütün inkişaf eləmiş ölkələrində bu belə mobil operatorlar müstəqil fəaliyyət göstərir. Amma Azərbaycanda elə bir vəziyyət var ki, bu mobil operatorların özləri də birbaşa aliyyə məxsusdur, birbaşa hakimiyyətə məxsusdur. Beləliklə, mənim əldə elədiyim səhih məlumata görə 21 min nəfərin bu ərazidə miting iştirakçısının operatorlar tərəfindən telefon nömrələri müəyyənləşdirilib. Sonra bu telefon nömrələri polisə təqdim olunubdur və polis bütün ölkə boyu qərargah yaradıb, qaynar xətt yaradıb. Bu ölkə boyu qərargahda yaratdığı qərargahda JEK müdürlərindən, nümayəndələrindən tutmuş digər hüquq mühafizə orqanlarının nümayəndələrini bu işə cəlb eləyiblər və bütün ölkə boyu güya dırnaqarası öz aləmlərində profilaktik tədbirlər aparmağa başlayıblar. Minlərlə insanlara zəng eləyiblər. Məndə olan səhih məlumata görə 11 min nəfərə zəng eləyiblər. Bəzilərini qorxudublar, bəzilərini təhdid eləyiblər, bəzilərindən xahiş eləyiblər ki, mitingə gəlməyin. Və bu proses uzun müddət miting son gününə qədər davam edib. Hakimiyyət daxilində mitingə icazə verilib, verilməməsi ilə bağlı tərəddüd mövzud idi ki, son gündə bir gün qalmış mitingin icazə verilməməsi ilə bağlı, razılaşdırılmaması ilə bağlı bizə məktub təqdim olundu. Həmin məktubu Bakı Şəhər İcra Hakimiyyətindən mən götürdüm və orada mənə məlum oldu ki, mitinglə bağlı verilən qərar mitingə bir gün qalmış, elə həmin gün uzun tərəddüddən sonra siyasi qərar verilibdir. İndi Azərbaycan Xalq Cəbhəsi, Milli Şura zamanında yığışıb məsələni müzakirə elədik, həmin andaca müzakirə elədik və hakimiyyətin bu qanunsuzluğuna, hakimiyyətin apardığı bu əks təbliğata, qanunsuz əməlləri ilə bağlı
Milli Şuranın xüsusi bəyanatla çıxış elədi və həmin bəyanatda mən sadaladığım bu faktları sadaladı və sonda bir cümlənin altını mən çizmək istəyirəm ki, bu bizim bəyanatımızla da səslənib ki, biz hakimiyyətin bu addımını qəti şəkildə pisləyirik. Bu xalqın sərbəst toplaşmaq haqqının məhdudlaşdırılmasıdır. Bu cür məhdudlaşdırma bu şəkildə davam eləyərsə, biz razılaşdırılmamış mitinglərə getmək hüququnu öz əlimizdə saxlayırıq. Beləliklə, hakimiyyətin məqsədi nədən ibarətidir? Hakimiyyət zaman-zaman bu cür metoddan, zaman-zaman bu cür taktikadan istifadə edib. Yəni, biz bunu 98-ci ildə də görmüşük, biz bunu 2000-ci ildə də yaşamışıq, 2003-cü ildə, 2005-ci ildə xalqın əhval rüyəsinin yüksələn, ehtirazın, sosial narazılığın artdığı bir vaxtda, siyasi fəallığın artdığı bir vaxtda hakimiyyət həmişə o siyasi fəallıqların qarşısını almaq üçün bir metoddan istifadə edib. Müxalifəti zor müstəvisinə çəkmək metodundan istifadə edib. Və bu zor müstəvisinə çəkib, müxalifəti o zor müstəvisində əzmək, çünki müxalifətin zora qarşı zor göstərmək imkanları yoxdur. Biz yalnız demokratik müstəvidə bu mübarizəni aparırıq. Hakimiyyət demokratik müstəvidə müxalifəti uduzur, amma zor müstəvisində əlində olan bütün resursları işə salıb, polisdən, digər hüquq mühafizə orqanlarından istifadə edərək, deməli, o fəallığın qarşısını almağa cəhd edirlər. Təbii ki, Milli Şura zamanında bunu qiymətləndirdi və hakimiyyətin müxalifətinin daxilində radikallığı artırmaq, hakimiyyət müxalifət daxilində öz trolları vasitəsilə yaratdıqları böyük bir troll olgusu vasitəsilə Milli Şuranı miting keçirməməkdə iddiam etməkdə, suslamaqda davam eləyirdi və təbii ki, bu da bu və ya digər mənada topluma yansıyırdı. Xüsusilə nəzərə almaq lazımdır ki, toplumun böyük müəyyən bir kəsimi səmimi olaraq proseslərin, mitinglərin keçməsində, razılaşdırılmamış mitinglərdə maraqlı idilər. Çünki bu maraqlı olan adamlar, səmimi şəkildə maraqlı olan adamlar uzun müddət siyasətdən kənarda qalmışdılar. Yenidən siyasətə qoşulublar və bunlar bəlkə də bundan əvvəl razılaşdırılmamış mitinglərə müxalifətin getdiyini müşahidə eləməyiblər və yaxud da onun nəticələrini müzakirə eləməyiblər. Bu baxımdan ilk qoşulan prosesə ilk qoşulan gənclər də var idi. Yəni onların siyasi keçmişi, təcrübəsi yoxdur. Onların da o hisslərin başa düşmürlər. İbrahim bəy, mənim o razılaşdırılmamış aksiyalarla bağlı ayrıca sualım olacaq. Amma istərdim ki 19-u ilə bağlı bir dəyərləndirmə edək. Siz çıxışınızda eləcə də Əli Kərimli, Cəmil müəllim çıxışında bu mitingi uğurlu miting adlandırır 19-u. Mən özümün qiymətləndirməm var, amma istərdim ki, siz bu Milli Şuranın koordinasiya mərkəzində təmsil olunan şəxs kimi, bu mitinglərin həm də təşkilat, təşkilində rol olan insan kimi deyərdiniz. Uğur dedikdə biz nəyi başa düşməliyik? Oraya insanların, tutaq ki, əvvəlkindən iki dəfə çox gəlməsi, yoxsa başqa uğur adına qeyd edəcəyiniz məqamlar var. Çox istərdim ki, bizim izləyicilərimizə qısa, aydın şəkildə deyin ki, daha doğrusu, şərh edin ki, uğur dedikdə hansı uğurları meydana qoydu və yaxud da bizə nümayiş elətdirdi 19-u yanvar mitində. Hakimiyyət 2010-cu ildə real müxalifəti parlamentə buraxmadı. Sistemdən kənar vəziyyətə saldı. Beləliklə, özünün cib müxalifətini parlamentə buraxdı və siyasi müxalifəti sıradan çıxarmaq üçün, marginallaşdırmaq üçün sistemdən kənarda saxlamaqla bir qütbülü cəmiyyət formalaşdırmağa, yəni sistem formalaşdırmağa başladılar ki, həm daxildə, həm də xaricdə bunu çox təbliğ eləməyə cəhd edirdilər və hətta İlham Əliyev bir neçə yerdə
Almaniyanın məşhur jurnalistlərinə müsahibə, ona müsahibə verəndə ondan soruşanda ki, axı güclü müxalifətin olmadığı yerdə güclü hakimiyyət də olmaz. Sualı qarşısında necə aciz qaldığının şahidi olmuşsunuz. Bundan zaman-zaman istifadə edirdilər. Və eyni zamanda xalqı da siyasi proseslərdən kənar salmışdılar. Xalq artıq özünün siyasi iradəsini ifadə edə bilmirdi. Yəni, təyinatlı parlament birbaşa ölkənin birinci adamı tərəfindən təyin olunurdu, birinci adamı tərəfindən seçilirdi və xalq seçici özünün iradəsini ifadə eləyəcək nümayəndələrini seçə bilmirdi. Beləliklə, xalqın siyasi proseslərdən kənar salınması onun kütləyə çevrilməsinə, mən bu yaxınlarda bir kütlə və tamaşa məqaləsini yazmışdım. Həmin kütlə və tamaşa məqaləsində bu klassik bir metoddur. Yəni, qədim Yunanıstandan başlayıb bugünə qədər xalqa çörək verib, onun tamaşa ilə başını qatmaqla prosesləri davam eləmək. Xatırlayırsınız, Azərbaycan hakimiyyəti Avropa oyunlarından tutmuş, İslam oyunlarından tutmuş, nə bilim, beynəlxalq musiqi festivallarından tutmuş, nə qədər beynəlxalq əhəmiyyətli oyunlar, festivallar var isə hamısını Azərbaycana gətirib, xalqı bir tamaşaçıya çevirirdi. Amma xalqı uzun müddət siyasətdən kənarda saxlamaq mümkün olmadı. Bu ölkədə baş verən proseslər nəticəsində iki devalvasiya bir ildə, iki devalvasiyanın baş verməsi, xalqın əlində, yəni neft gəlirlərindən bu və ya digər formada neft gəlirlərinin qırıntılarından mənimsəyib, daha doğrusu əldə eləyən xalq əlində olan 5-3 qəpeyini də məhz o devalvasiyalardan sonra itirməyə başladı. Eyni zamanda bu devalvasiyalar inflyasiyanı 2 rəqəmli səviyyəsinə qaldırdı və təbii ki, inflyasiyada ölkədə orta təqəbə ilə yoxsul təqəbənin birləşməsinə, yəni orta təqəbənin tamamilə var-yoxdan çıxmasına, əlindəki olan bütün pulunu, sərvətini itirməsi, yoxsullaşması və yoxsul təqəbə ilə birləşməsi yeni bir dönmə kütləni ortalığa çıxarırdı. Və Milli Şura olaraq biz, xatırlayırsınızsa, 2 il İl yarım mitinqlər eləmədik. Özümüz bilərəkdən bu kütlə ilə hakimiyyəti üz-üzə qoyduq. Bilirsiniz ki, həmişə orta təqəbə hakimiyyətlə xalq arasında ötürücü rolunu oynayır. Amma o orta təqəbə tamamilə sıradan çıxandan sonra bütün əlində olan imkanlarını itirəndən sonra, yoxsul təqəbənin səviyyəsinə düşəndən sonra hər şeyini itirən böyük bir kütlə bir çətirin altına toplaşıb öz hüquqlarının müdafiəsi uğrunda ayağa qalxmağa başlayır və fikir verdinizsə artıq toplumda təşəbbüs meyilləri görünməyə başladı. Ayrı-ayrı yerlərdə, regionlarda, total sıxışlar, ayrı-ayrı bölgələrdə bu cür çıxışların sayının artması təbii ki, toplumun hərəkətlənməsinə, toplumun aktivləşməsinə, toplumun ehtiras hüququnun reallaşdırması istiqamətində addımlar atmasına səbəb oldu və eyni zamanda bu müddət ərzində sosial şəbəkələrdə, o cümlədən YouTube-də fəaliyyət göstərən internet televiziyalarında, xüsusilə Avropada fəaliyyət göstərən bizim mühazirlərimiz, daxildə Azərbaycanda fəaliyyət göstərən müxalif qüvvələri ilə birləşib bir araya gəlib hakimiyyətin ifşa olunması, ölkədə baş verən bu sosial gərginliyin, korrupsiyanın açıb
göstərilməsi, ifşa edilməsi, təbii ki, xalqın bu və ya digər dərəcədə əhval-ruhiyyəsinə təsir edirdi. Artıq uzun müddət xalqla müxalifət arasında əlaqəni kəsən hakimiyyət bütün xalqa çıxış yollarını bağlamışdı, yəni azad mətbuatı bağlamışdı, radioları fəaliyyətini bloklamışdı və bu çıxış imkanlarını məhdudlaşdırmışdı. Bu, sosial şəbəkələr üzərindən əldə olunan çıxışlar, canlı yayımlar, televiziya yayımları artıq milyonlara ulaşmağa başladı. Və beləliklə, bu ulaşma insanlarda hərəkətlənməni, ayaqlanmanı yaradırdı ki, biz onun deməli ilkin nəticələrini görməyə başladıq ki, bir neçə bölgədə biz belə cəhdləri gördük və Milli Şura məhz bunu zamanında tuta bildi. Yəni, İbrahim bəy, yəni zamanında qərar verib ümumiləşdirsək, mənim sualım oldu ki, uğur dedikdə 19-u yanvar mitinginin uğurlu alınması dedikdə Milli Şura nələr nəzərdə tutub? Sizin dönə-dönə vuruladığınız əsas məsələ oldu ki, xalq kobud şəkildə desək, siyasətə qayıdış edib, kütlələr öz taliyi ilə maraqlanmağa başlayıb, fəallıq başlayıb və bu doğrudan da uğurdur. Mən də hesab edirəm ki, uzun illər idi ki, cəmiyyət ayrı düşmüşdü bu siyasi proseslərdən və maraqlanması, cəmiyyətin yenidən siyasətə bu şəkildə diqqət ayırması uğurdur. İzləyicilərimizdən Kamal Kamalov əlavə edir bizim dediklərimizə ki, mən qeyd elədim burada, Mehman Hüseynova qarşı cinayət, növbəti cinayət işinin ləğv olunması bu mitinglərin və müxalifətin uğurudur. Bugün şəhid ailələrini İlham Əliyev qəbul edib, onlara nəzərdə tutulan kompensasiyanı nəhayət vermək qərarına gəliblər. Bu da müxalifətin uğurudur. İbrahim bəy, doğrudan bu məsələyə də əlüstü bir münasibət bildirək. Bugün dövlət başçısının şəhid ailələri ilə görüşü olub və o deyib ki, o 11 min kompensasiya nəhayət veriləcək. Halbuki biz görürük ki, 3 ay idi ki, həmin şəhid ailələri prezident aparatının önündə aksiya keçirirdi. Hətta döyülürdülər, təhqir olunurdular. Həbsə atılırdı şəhid ailələrinin övladları. İlham Əliyevin bugünkü jestini də müxalifətin o mitingi ilə əlaqələndirmək olarmı, yoxsa bu izləyicimiz biraz mübaliğə edir? Əlbəttə, bu təbii ki, o mitingin uğurlarından biridir. Təbii ki, o meydanda kütləviliyin xalq ayaqlanması ilə birbaşa əlaqəsi olan məsələdir. Burada bir məqamı yaddan çıxarmaq lazım deyil. Təbii ki, indi siz sadaladıqlarınızı biz uzun müddətli televiziyalarda çıxış eləyib sadalayırıq. Bir məsələni mənə belə gəlir daha diqqətə çatdırmaq lazımdır. Bu meydanda xalqla müxalifətin bütövləşməsi, xalqın mitinglərin təşkilatına çevrilməsi, xalqın meydanda öz təşkilatını tapması, yəni öz liderini tapması, müəyyənləşdirməsi, xalqın mən kütlə deyiləm, xalqam hayqırtıları, o istefalar, o ehtirazlar, xalqın bizi siyasətdən kənar salmışlar, biz indi siyasətə qayıdırıq. Təbii, Əlbəyin çıxışında bir ifadə var idi ki, biz sizi uzun müddət gözləmişdik. Nəhayət sizinlə meydanda görüşdük. Və bütün çıxışçılar o xalqı salamlayırdı ki, uzun müddət yolunuzu gözləyirdik, nəhayət meydanda görüşdük. Bax, bu bütövləşmə xalqda dəyişikliyə inamı artırmağa başladı. Yəni, xalqın dəyişikliyə itmiş inamı, xalqın müxalifətlə uzun müddət aralı qalıb müxalifətə itmiş inamı bu mitingdə bərpa olundu. Müxalifətə inamı bərpa olundu. Liderini müəyyənləşdirdi. Onun arxasında dayanacaq, onunla birgə hərəkət edəcək, ona yol göstərəcək təşkilatını müəyyənləşdirdi, birliyini müəyyənləşdirdi.
Onu önünə alıb lider kimi gedəcək liderini müəyyənləşdirdi. Heç təsadüfi deyil ki, Əlbəy öz çıxışında məhz o mesajları verdi. Həm meydan toplum müxalifət öz mesajlarını verirdi. Müxalifət də topluma öz mesajlarını verdi. Çox maraqlı idi ki, xalqla müxalifət arasında o meydanda qarşılıqlı bir diyaloq yarandı. Heç təsadüfi deyil ki, miting iştirakçıları, xüsusilə Əli bəy, bundan sonra mitinglərin keçirilməsinin təşkilatçılığını siz üzərinizə götürürsünüzmü? Bizlə varmısınızmı? Bütün meydan hayqırırdı ki, varıq. O qədər coşku, əhval-ruhiyyə inamdan irəli gəlirdi. Xalqın o meydan öz güvənini özünə qaytarmışdı. Xalqın indiyə qədər itmiş inamını qaytardı. Xalqın öləzmiş ümidini oyatdı ki, deməli, indiyə qədər tuneldə işıq görməyən xalq artıq o işığı görməyə başladı. Artıq xalq öz gücünə inanmağa başladı. İnandı ki, bu ölkədə bir yerə toplaşıb, kollektiv birgə şəkildə rejimi, sistemi dəyişmək olar. Əsas məsələ dəyişiklik inamının artmasıdır. Bax, hakimiyyəti qorxudan əsas bu məsələ idi ki, əgər mitinglər bu şəkildə yüksələn xətlə davam eləyərsə, 26 yanvar mitingi 2 qat artacaq. Yəni 20 min üzərində olan miting yəqin ki 30-40 min səviyyəsinə qalxacaq. Növbəti miting 50-60 min səviyyəsinə, daha növbəti miting 80-100 min səviyyəsinə. Bu artım hakimiyyəti qorxutmağa başladı. Çünki bu hakimiyyətin dəyişməsi üçün real bir faktor. Hakimiyyət politoloqları bunu qiymətləndirdilər və indi bütün cəhdləri ilə bunun qarşısını almağa cəhd edirlər. Bütün geridən o əvvəlki qaydaya qayıdıb siyasi məhdudiyyətlər qoymaq istəyirlər. Amma bu uzun müddət davam edə bilməz. Nə üçün? Çünki atalarımızın bir misalı var, köhnə bir misal. Zin şüşədən çıxıb. Onda gərək bu hakimiyyət gedib cindarları tapıb gətirək ki, necə ki o insanların öz televiziyalarında göstərirlər. O zindarlar çıxırlar, televiziyada xəstələrin canından cin çıxarırlar. Onda gərək o cindarların hamısını toplayalar ki, bu siyasətdəki putulkadan çıxmış cini qaytarıb putulkaya salsın. Amma artıq o cini putulkaya qaytarıb salmaq mümkün deyil. Yəni obrazlı şəkildə mən demək istəyirəm ki, xalq qara qorxudan çıxdı. Uzun müddət xalqı qorxu içərisində saxlayan hakimiyyət gördü ki, daha xalqı qorxu içərisində saxlamaq mümkün deyil. Çünki mən mitingin təşkilatçısı kimi həm mitingin daxilində meydanda gəzişirdim, həm qapar mitingə daxil olan giriş hissədə müşahidə edirdim. Mən bir o qədər son dövrlərdə o giriş hissədə insanların elə böyük bir tıxasın yaranmasını görməmişdim. Mən meydanı gəzmişdim, bütün 25-30 ildir bu meydanın içərisində, qaynar qazanın içərisində olan bir adam kimi mən nə qədər tanış sifətlərə, üzlərə rast gəlirdim, nə qədər gənclik axışıb gəlmişdi, nə qədər tanımadığımız insanlar, təqribən 5-10 nəfərdən biri yeni insan idi. Və bu yeni adamlar, yeni insanlar yeni sözlər eşitməyə gəlirdi. Və o yeni insanları, yeni adamları yönləndirmək üçün, ona istədiyini vermək üçün Kirbunadakı çıxışçılarımızın çıxışları çox samballı idi və istədiklərini, toplumun istədiklərini anlayırdılar. Onların şüarlarına qarşılıq olaraq şüarlar səsləndirirdilər və onların istəklərini topluma qaytarırdılar. Toplumun istədiyi yalnız və yalnız o mitingdə dəyişiklik idi. Və təbii ki, bu dəyişikliyin də qarşısını hakimiyyətin alması mümkün deyil. Çünki uzun müddət daha belə davam eləmək mümkün deyil. Həm dünyada gedən proseslər, həm bizim regionda gedən proseslər, həm də ölkə daxilində gedən proseslər o real dəyişikliyi şərtləndirir. Əsas məsələ buydu ki, o dəyişikliyi şərtləndirə biləcək həlledici faktor, xalq faktoru işə düşdü. Və o həlledici, əhəmiyyətli dəyişikliyə, həlledici dəyişikliyə nail olacaq faktor işə düşdü. Üstəgəl,
təbii ki, gənclərin qoşulması, yeni insanların qoşulması, daha heç ki mən siyasətə qarışmıram demir, siyasətə bir müddət əvvəl qarışmıram deyən ziyalılar belə, qarışmayam deyən insanlar belə artıq siyasətə qarışmağa başlayıblar. Yəni, real şərait, insanlar qarışmadığı halda real şərait, siyasət insanların işinə qarışmağa başladı və siyasətdən uzaq düşmüş insanlar yenidən meydanlara qayıtdı. Yenidən haqqı, ədalətin bərpa olunması üçün meydanlardan başlamaq və rejimi dəyişməyin inamını əldə elədi. Təşəkkür edirəm. Əziz izləyicilər, mən iki elanı sizin nəzərinizə çatdıram. Birincisi, bizim WhatsApp nömrəmiz artıq aktiv deyil. İstəsəniz zəng edib bizim danışdığımız bu mövzu ətrafında İbrahim bəyə suallarınızı verə bilərsiniz. WhatsApp nömrəmizi ekranda görürsünüz. Zəng edib qısa, lakonik şəkildə İbrahim bəyə istədiyiniz sual verə bilərsiniz. Təbii ki, bizim efir normalarımız çərçivəsində. İkinci elanım ondan ibarətdir ki, bizim Azadlığın YouTube hesabında müvəqqəti problem yaranıb, biz onu aradan qaldırmağa çalışırıq. İndi alternativ bir YouTube hesabı şərhlər bölümündə və status hissəsində paylaşmışıq. İstəsəz oradan girib, izləyib paylaşa bilərsiniz. Mən sizin şərhlərinizi oxuyuram. Çox sağ olun və xahiş edirəm ki, şərhlərdə etika prinsiplərini qoruyaq. İstər özümüzə qarşı, istər başqalarına qarşı. İbrahim bəy, mənim sualım razılaşdırılmamış aksiyalarla bağlı. Sizin Milli Şuranın açıqlamasında da, ayrı-ayrı üzvlərin açıqlamasında da, bəyanatında da və indi bizdən söhbətimizdə də vurğuladınız ki, hakimiyyət ciddi cəhdlə istəyirdi ki, Milli Şuranı bir qarşı durma mühitinə çəkib, razılaşdırılmamış aksiyalar cəlb edib, represiyalar həyata keçirsin, güc nümayiş etdirsin və xalqın gözünü qırsın və siz bunu buna getməməklə əslində o etirazçı təbəqəni qoruyub daha da güclənməsini istəyirsin. Amma məncə mən bir riziddiyyət görürəm nə baxımdan. Biz keçmişə müraciət etsək, vaxtı ilə də Azərbaycan hakimiyyəti bir neçə dəfə bu razılaşdırılmış aksiyaları qadağan edib. Məsələn, mən dünənki efirdə də dedim, 93-cü ildən sonra 94-də səhvləmirəmsə Azərbaycan Xalq Cəbhəsi bir aksiya keçmişdi, o Məşhur Əli bəyin cibinə qumbara qoyulma əməliyyatı. Ondan sonra uzun müddət, yanılmıramsa Əbülfəz bəy Kələkidən gələndən sonra bir neçə piketlər oldu və 98-ci ildən başladı mitinglər, amma razılaşdırılmış mitinglərə müxalifət o zaman nail oldu ki, bir neçə razılaşdırılmamış aksiyalar oldu, piketlər oldu, məşhur 11 sentyabr mitingi oldu Bakı şəhərinin mərkəzində. Ondan sonra 2003-cü ildən sonra bir qadağalar qoyuldu, o zaman siz də həbs olmuşdunuz 2003-cü oktyabr hadisələrindən. 2005-də yenidən may ayından Xalq Cəbhəsinin təşəbbüsü ilə mənim dəqiq yadımdadır ki, 21 maydan kütləvi aksiyalar başladı, razılaşdırılmamış və nəhayət hökumət, hakimiyyət məcbur oldu ki, bu aksiyalara cazı verilsin. 2010-da yəqin ki, izləyicilərin yadında olar, o zaman da bir qadağa mühiti var idi, hakimiyyət cazı vermirdi. Yenə də AXC Müsavat bloku, Azərbaycan Xalq Cəbhəsi daha əvvəl ayrıca, Müsavat ayrıca razılaşdırılmamış aksiyalar keçirdi və biz ona nail olduq ki, hökumət geri çəkilib bu aksiyalara icazə versin. Amma indi sizlər bax deyirsiniz ki, bu razılaşdırılmış aksiyalara ki, qarşı çıxış edirsiniz. Belə bir səhv qənaət yaranmaz mı ki, izləyicilərdə ki, razılaşdırılmış aksiya pisdir, lazımsızdır və günü sabah birdən Milli Şurada razılaşdırılmamış o piketlərə, mitinglərə qərar verəndə insanların sərt sualı ilə üzləşə bilərsiniz ki, bəs dünən deyirdiniz ki, razılaşdırılmış aksiyalar lazım deyil, indi bizi razılaşdırılmamış aksiyaya dəvət edirsiniz. Çox istərdim ki, bu məsələ ilə bağlı da bizim izləyicilərə bir aydınlatma verəsiniz. Əziz izləyicilər, sizdən xahişim odur ki, bu yayını maksimum paylaşın. İbrahim bəyin verəcəyi cavabı mən çox mühüm hesab edirəm. Ümumiyyətlə, danışdıqlarım və analizlərində o daha çox insan, izləyicilərimiz məlumatlı olsun. Buyurun İbrahim bəy, söz sizdə.
Əvvəla icazənizlə dediyiniz bir cümlədə düzəliş eləyim. Biz razılaşdırılmamış aksiyaların əleyhinə deyilik. Biz qeyd eləmişik ki, biz razılaşdırılmamış aksiyalar hüququnu özümüzdə saxlayırıq. Doğru. Yəni bu uzun müddət davam eləyəcəksə, xalq yenə müxalifəti aksiyalar keçirməyə qoymayacaqsa, xalqın sərbəst toplaşmaq azadlığını, hüququnu pozacaqsa, təbii ki, biz o azadlıq uğrunda, sərbəst toplaşmaq azadlığı uğrunda mübarizəni sistemli və ardıcıl şəkildə aparıb razılaşdırılmış mitinglərə nail olacaq. Xatırlayırsınız, siz dediyiniz 98-ci ili yada saldınız, Əlfəz Elçibəy qaydandan sonra bir seçki islahatı və demokratiya uğrunda hərəkat yaranmışdı. O zaman deməli razılaşdırılmamış mitinglərə gedilirdi, çünki hakimiyyət ehtiyat eləyirdi, yenə qorxurdu. Seçki qabağı idi, razılaşdırılmış mitinglərə icazə vermək istəmirdi və o zaman da kütləvilik yüksək idi. Əlfəz Elçibəyin qayıdışı, Sitsunun yaranması, bütün bunlar bir canlanma yaratmışdı. Ölkə daxilində siyasi fəallıq artmışdı. Xatırlayırsınız, o zaman razılaşdırmamış mitinglərin hesabına müxalifət Matadromda razılaşdırılmış mitingə icazə aldı. Bəli. Əgər xatırlayırsa, həmin mitingin aparıcısı mən idim. Bəli, bəli. Və o zaman gənc izləyicilərimiz girib YouTube-dan baxa bilər İbrahim bəyin o məşhur mitingi aparıcısı. Və o zaman Əbülfəz Elçibəy həmin o Matadrom meydanında dedi ki, bu məmləkətə, bu ölkəyə müstəqilliyi biz gətirmişik, demokratiyanı da biz gətirəcəyik. Yəni, siz nə qədər məhdudiyyətlər qoysanız, siz nə qədər o siyasi azadlıqların qarşısını, siyasi fəaliyyətin qarşısını almağa cəhd eləsəniz, amma siz bu qanuna uyğunluğu yalnız ləngidə bilərsiniz, onun qarşısını ala bilməzsiniz. Təbii ki, bu 25 ildə hakimiyyət bu cür məhdudiyyətlərlə bu prosesi ləngitməyə başladı, amma onun qarşısını ala bilmədi. Bax, zaman-zaman fikir verirsiniz, qarşısını almağa başlayıb, proses fəallaşıb, bu Matadrom mitingindən başlayıb 2000-ci il kütləvi seçkilərdə iştirakdan, 2003-cü ilin nəhəng o meydanın aşıqlaşmasından, 2005-ci ilin oturaq mitingi ilə bağlı nəhəng bir mitingin keçirilməsindən, nəhayət o sistemli şəkildə zaman-zaman qalxma və yüksəlmə hakimiyyətin qadağaları ilə bağlı olub və o qadağalar, məhdudiyyətlər qoyulan zaman müxalifət əlini qolunu sallayıb dayanmayıb. Fikir verirsiniz, mən sadaladığım bu müddət ərzində müxalifət o məhdudiyyətlərə qarşı mübarizə aparmağa başlayıb ki, razılaşdırılmış miting əldə olunsun, dinc, demokratik şəraitdə xalqın sərbəst toplaşmaq, öz ehtiraz eləmək hüququnu özünə qaytarsın. Təbii ki, biz bu sahədə kifayət qədər təcrübəmiz var və biz bu təcrübədən istifadə edib mübarizəmizi davam elətdirib razılaşdırılmış mitingə nail olacaq. Sadəcə indiki məqamda hakimiyyət yaranmış bu vəziyyətdən istifadə eləməyə cəhd eləyirdi. Yenicə pöhrələnmiş, yenicə meydana gəlmiş, yenicə siyasətə qayıtmış xalqın gözünü qorxutmaq üçün onu güc müstəvisinə çəkib, güc müstəvisində, zor müstəvisində ona təzyiq eləyib və bu cür proseslərin qarşısını almağa çalışırdı. Biz bunu anlayır, başa düşürük və belə bir vəziyyətdə təbii ki, yenicə siyasi proseslərə qayıdan bu pasiyonar hissəni qoruyub saxlamalıyıq. Və o protest elektoratı, əsas o yadronu qoruyub saxlamalıyıq. Bu illər ərzində o protest elektoratın hesabına ayaqda durma, cəmiyyətə nümunələr göstərmə, o siyasətə qayıdışa şərait yaratdı. İndi yenə o protest elektorat xalqa zərbə dəyməsin deyə o mübarizəni ardıcıl sistemli şəkildə aparacaq, həmişəki kimi, yəni o ağırlıq yükünü öz üzərinə götürəcək, təbii ki, xalqın dəstəyi ilə və razılaşdırılmış mitingə nail olacaq. Özü də mən sizə bir proqnoz verirəm. Hakimiyyət, xatırlayırsınız,
İndi bu gün o 20-ci dairədə mitinqlərə icazə vermişdi. Xatırlayırsınızmı? Bəli, bəli. O zaman mübarizə nəyin uğrunda gedirdi? 20-ci dairədən sıxmaq, biraz mərkəzə doğru hərəkət eləmək və razılaşdırılmış mitinqlərə nail olmaq. Deməli, məhsul stadionunun əldə olunmasına nail olundu. İndi məhsul stadionundan daha böyük stadionlara, Azadlıq stadionuna doğru addımlar atılmağa başlayacaq və mən elə hesab edirəm ki, bu mübarizənin nəticəsində razılaşdırılmış mitinq əldə eləyəcək və üstəgəl razılaşdırılmış mitinqləri xalqın istədiyi meydanlarda biz onu o mitinqləri təşkil eləyəcəyik. Buyuruz. Əziz izləyicilər, efirdə bizim nömrəmizi görürsünüz, WhatsApp nömrəmizdir. Zəng edə bilərsiniz, suallarınızı verə bilərsiniz və çox xahiş edirəm bu yayını paylaşasınız. İbrahim bəy, mən Zahid Orucun bir müsahibəsini oxudum. Zahid Orucu mən əlbəttə ki, ciddiyə almıram, amma o baxımdan onun müsahibəsində səsləndirdiyi fikirlə bağlı sizə sual verirəm ki, bilirəm ki, o məşhur misalda deyildiyi kimi Zahid Orucun ixtiyarı özündə deyil. Ona o sözləri dedirdənlər var, prezident aparatından planla. Zahid Oruc deyir ki, bu mitingə ona görə icazə verilmədi ki, müxalifə bak, gördü ki, başında çoxlu insanlar var. Onlar gördülər ki, amma bu qədər insanlar yasamalda tutmağa, zəbt eləməyə bir strateji obyekti yoxdur. Onların məqsədi odur ki, 50 minlik kütlə ilə gəlsinlər azadlıq meydanına və orada daha çox strateji obyektlər var, onları zəbt eləsinlər. Buna görə də mitingə icazə verilmədi. Açıq aşkar bunun müsahibəsində deyilir. İndi siz də dəqiqə başına və siz başqa dostlarınızla deyirsiniz ki, biz azadlıq meydanına gələcəyik, azadlıq meydanına gələcəyik. Bəlkə bu sözü deməyəsiniz, bu adamların zəhərləri, göbəkləri düşür ki, müxalifət ora gəlib hansısa binanı tutmaq istəyir, zəbt eləmək istəyir. Bunu zarafat kimi demirəm, mən mümkünsə bu məsələyə də bir cavab verərdiniz ki, sizin doğrudan mı hansısa bir dövlət binasını zəbt edib orada bir çevriliş eləmək və yaxud da oradan oranı dağıtmaq, nəsə belə bir niyyət, məram var mı? Bax, siz fikir verdiniz, meydanda o emosiya, əhval-ruhiyyə o qədər yüksəkdir ki, o yönik gələn insanların coşkusu o qədər yüksək idi ki, onların çağırışları, onların səsləndirdikləri şüarlar və s. onların istəyi istefa idi, onların istəyi başqa meydanlara getmək. Fikir verdiniz orada çıxışlara, xüsusilə Əli bəyin çıxışına ki, biz bu meydanı doldurub, daşırıb növbəti meydanlara ayaq asmalıyıq. Biz bu meydanları doldurub daşırmaq üçün dinc demokratik mübarizə üsullarından istifadə eləməliyik. Və ona görə də Əli bəy çağırışında dedi ki, mən siz buna hazırsınızsa, mən həmişə sizin arxanızdanam və əgər sizin arxanızdan çəkilsəm, sizinlə bir yerdə olmasam, sizi istəyinizi reallaşdıra bilməsəm, sizi qoyub qaçsam, bizim kitabımızda qaçmaq yoxdur, o zaman namərdə. Yəni, bu qədər toplumla açıq danışıqlar getdi. Və ona görə də biz indi toplumla çox açıq danışırıq. Biz indi toplumla, dolayısıyla, biz indi toplumla mücərrat, biz indi toplumla, təbii ki, obrazlı ifadə eləsək də, amma daha açıq mesajlar verməyə başlayırıq ki, dəyişmənin bir yolu var. Sən dəyişmək istəyirsənmi? Toplum hayqırır ki, mən sistemin, rejimin dəyişməsini istəyirəm. Mən sistemin, rejimin istefa verməsini istəyirəm. O zaman topluma deyilir ki, biz onda, mən sizi qələbi aparacaqam, Əli bəyin ifadəsidir. Amma bu qələbiyə gedən yol dinc demokratik mübarizədən keçir. Və siz fikir verdiniz həmin yerdə Əli bəyin bir ifadəsinə, bir lider kimi topluma sahib çıxmasına və eyni zamanda toplumu inandırmasına və Əli bəy orada ifadə elədi ki, bu dinc demokratik mübarizədə, bu rejimin dəyişdirilməsində hakimiyyət nə qədər
Təkid etsə belə, biz ona nail olasıyıq və mən bir nəfərin də burnunun qanamasına imkan verməyəcəyəm. Bu asıq da bu dərəcədə, net dərəcədə toplumla asıq danışmaq o toplumu xoşuna gəldi, yəni sevindirdi. Toplum artıq bunu istəyir. Ki, onunla birbaşa ünsiyyətə girmək, birbaşa asıq danışmaq. Təbii ki, hakimiyyət qorxusunu biz izah elədik. Ən başlıca hakimiyyət daxilində olan qorxu bu mitinglərin yüksələn xəttlə davam eləməsi hakimiyyət daxilində parçalanmanın surətlənməsinə təsir eləyəcək. Və hakimiyyət daxilində mərkəzdən qaçma meyilləri güclənəcək. Hakimiyyətin dəyişməsi üçün hansı faktorlar əhəmiyyətli rol oynayır ki? O faktorlar əhəmiyyətli rol oynayır ki, hakimiyyət komandası parçalanır. Hakimiyyət komandasından mərkəzdən qaçma meyilləri baş verir və hakimiyyət qorxur ki, o qədər adama, o orta təqəbiyə, əlində pis yaxşı imkanı olanlara elə bir vəziyyətə salıb ki, o insanların mitingə qoşulmasından qorxur. Bax, bir şeydə nəzər almaq lazımdır ki, bizə deyirlər ki, 25 ildə nəticə istəyənlərə mən çatdırmaq istəyirəm ki, istər klassik, istərsə də müasir inqilabın, dəyişikliyin baş tutmasının yollarından biri də xalqla, siyasi qüvvələrin və milli burjuaziyanın birləşməsindən keçir. Yəni, milli burjuaziya deyəndə təbii ki, Azərbaycanda o vəhşi kapitalizmi formalaşdırdığına görə milli burjuaziya formalaşmıb, amma Azərbaycanın milli təəssüfkeşləri, imkanlı adamları var. Bax, hakimiyyət o imkanlı adamların bu prosesə qoşulmasına, komanda daxilində parçalanmanın yaranması və komandanın daxilində bu proseslərə qoşulma, ehtiraz eləmə, uzağa getməyin, Venezuela daxilində baş verən proseslər, uzağa getməyin, Ukraynada baş verən proseslər, o imkanlı adamların həmin o proseslərə qoşulması. Bütün bunlar hakimiyyətin gözünü qorxutdu və hakimiyyət təbii ki, özünün mövqeyini sərgiləmək üçün hazırladığı o sənədi kimlərinsə dilindən çatdırmağa cəhd edir. Siz fikir verirsiniz, parlamentdə əyləşənlər müxtəlif anlarda, müxtəlif zamanlarda müəyyən mesajlar çatdırırlar. Bu mesajlar o mesajlardır ki, hakimiyyət o mesajları demir, onların dili ilə dedirtdirir. Təbii, sizin dediyiniz həmin adam uzun müddətdən bəridir ki, hakimiyyətin müdafiəsi kimi hakimiyyətin müdafiə edən yazılarla çıxış eləyir və nəzərə almaq lazımdır ki, o cür yazıların yazılmasında bu və ya digər formada, yəni şərin, böhtanın atılmasında, müəyyən təbliğatın qurulmasında bu adamın az çox digərlərindən müqayisədə müəyyən fərqi var. Ona görə də təbii ki, prezident aparatında hazırlanmış bir yazı, bir müsahibə məhz onun dilindən hakimiyyətin bütün informasiya vasitələrində yayıldı və topluma, cəmiyyətə elan edildi. Eyni ilə bizim dediklərimiz təkrarlanırdı. Bizim o meydanlarda indiyə qədər dediklərimiz ki, biz həmişə meydanlarda çıxış eləyəndə nə deyirik? Həmişə sosial şəbəkədə çıxış eləyəndə və yaxud da canlı yayımlarda çıxış eləyəndə nə deyirik ki? Deyirik ki, bu ölkədə rejim dəyişməlidir. Bu ölkədə siyasi sistem dəyişməlidir. Ayrı-ayrı fərdlərin dəyişməsi ilə heç nəyə nail olmaq mümkün deyil. Sistem dəyişməlidir. O rejim dəyişməlidir. Yeni, demokrasi, azad, firavan bir ölkə qurmaq üçün demokratik seçkilər keçirilməlidir. Demokratik seçkilərlə xalqın iradəsinə söykənən bir hakimiyyət formalaşmalıdır. Hakimiyyətin, xalqın seçdiyi hakimiyyətdən xalq tələb eləməlidir, hesabat tələb eləyə bilər. Onun seçmədiyi hakimiyyətdən isə heç nə tələb eləmək imkanları yoxdur. Yalnız prosesdən kənarda qala bilər. Biz bunu zaman-zaman demişik ki, əgər dəyişiklik istəyirsənsə, onda sən meydana gəlməlisən. Çünki sənin mübarizənin iki yolu var. Normal ölkələrdə mübarizə parlamentdə gedir.
Yəni müxalifət parlamentdə təmsil olunur. Müxalifət parlamentdə fraksiya yaradır. Müxalifət parlamentdə qanunvericilik təşəbbüsü ilə çıxış eləyir. Müxalifət səs çoxluğu ilə müzakirə məsələləri müzakirəyə çıxarır və çıxardığı layihələr ya qəbul olunur, ya yəni mübarizə normal ölkələrdə parlament səviyyəsində gedir. Məsələn, Türkiyədə mübarizə parlament səviyyəsində gedir. Azərbaycanda isə 2010-cu ildən sonra, hətta 2010-cu ilə qədər belə mübarizə parlament səviyyəsində getməyib. Amma nəzərə almaq lazımdır ki, 2000-ci ilə qədər Azərbaycan Xalq Cəbhəsi təmsil olunub, 2005-ci ildə Müsavat Partiyası təmsil olunub, o fraksiya kimi qanunvericilik təşəbbüsü ilə çıxış eləyib, müəyyən qanunlar təqdim eləyib, amma orada bu müzakirələr nail ola bilməyib. İndi 2010-cu ildən sonra siyasi qüvvələr prosesdən, sistemdən kənar salındı. Belə vəziyyətdə mübarizə meydanlara keçir. Və biz də bunu xalqa açıq şəkildə deyirik ki, meydanlarda bu mübarizəni aparmalıyıq. Meydanlarda 10 minə, 20 minə, 30 minə, 40 minə, 50 minə, 60 minə, 100 minə çatmalıyıq ki, sizin bizim qarşıya qoyduğumuz tələblərə nail olaq. Sizin bizim istəyimiz seçki islahatının keçirilməsinə, seçki qanununun demokratik seçki qanununun qəbul olunmasına, seçki şəraitinin, rəqabətli seçki mühitinin yaradılmasına və demokratik azad seçkinin keçirilməsinə nail olmaq. Bütün bunlar hamısı təbii ki, biz zaman-zaman bunları səsləndirmişik, demişik və hakimiyyət də bizim bu dediklərimizdən çıxış eləyərək siz dediyiniz kimi o tipli şeylər yazdır. İndi hakimiyyət müxalifətin bu fəallaşma, müxalifətin fəallaşan xalqı öz arxasıca aparmasına qarşı müəyyən konturlar qoyacaq, müəyyən addımlar atacaq. Çünki bu zor müstəvisinə çəkməklə, xalqı radikallaşdırmaqla bir şeyə nail ola bilmədi. Çünki müxalifət, Milli Şura bu razılaşdırılmamış mitingə getməməklə hakimiyyətin bu planını iflasa uğratdı. İndi hakimiyyət növbəti addımlar atmağa başlayacaq. Təbii ki, bu növbəti addımlar nə ola bilər? Bu növbəti addımlar hakimiyyət ölkədə mövcud olan gündəmi tez-tez dəyişməyə cəhd edəcək. Yeni-yeni gündəmdə olan əsas məsələni, əsas hədəfi dəyişmək üçün... Nə üçün? Amma buna nail ola bilməyəcəklər. Nə üçün? Çünki gündəmi daha artıq hakimiyyət müəyyənləşdirmir. Gündəmi müxalifət müəyyənləşdirir. Gündəmi artıq hakimiyyətin əlaltısına çevrilən kütləvi informasiya vasitələri müəyyənləşdirmir. Kütləvi informasiya vasitələrini heç kimsə oxumur, heç kimsə ona göz atmır belə. Yalnız gündəmi, Azərbaycanda gündəmi sosial şəbəkələr, YouTube üzərindən internet televiziyalar müəyyənləşdirir. Hakimiyyətin televiziyaları gündəm müəyyənləşdirə bilmir. Beləliklə, hakimiyyət gündəmi dəyişmək imkanında olmayacaq. Mümkün deyil, İbrahim bəy, bir də məlumat verim, elə bu söhbətimizə dəstək olaraq. Bir gənc bir xanım, milli qəhrəman bildiyiniz kimi İbrahimov haqqında biraz əndazəni aşan fikirlər səslənmişdi və onu böyük şoya çevirmək istədilər. Əlbəttə ki, onun dediyi fikirlərlə Azərbaycan cəmiyyətinin çoxu razı deyildi, onu qınayırdı. Amma orada məhkəməli bir məsələ yox idi. Bunu yəni, elementar hüquqi savad olan insanlar da bilirdi ki, burada etik, mənəvi qınama ola bilər. Yəni, hüquq çəkişməsi deyildi. Ondan böyük bir şov düzəltdilər. Fövqəladə Hallar Nazirliyinin bir zabiti məhkəməyə verdi və təsəvvür edin ki, gündəm siyasi məsələlərlə bağlı, mitinglə bağlı, müxalifətlə bağlı, siyasi məhbuslarla bağlı nə qədər zanitdirsə, nə qədər belə deyək, məşğuldursa, hətta mənim kimi gündəmi sıx təqib edən insanın da xəbəri olmayıb ki, o məhkəmə olub da iddiada təmin olunmayıb. Yəni, hətta onunla o kimi Mübariz İbrahimov adı, şəhid adı, şəhidə qarşı güyə təhqir olub, filan olub. Bu məsələlər bitib olub, bitib bizim heç birimizin xəbəri olmayıb. Bu da siz dediklərinizin həm də təsdiqidir. Təbii ki, artıq heç nə ilə gündəmi dəyişməyə qadir deyirlər. Təbii ki,
Sizlə razıyam ki, indi artıq ölkə gündəmini sosial şəbəkələr, artıq xalq jurnalistikası formalaşıb. Artıq yeni-yeni təşəbbüslər, xüsusən sosial şəbəkələrdə, baxın görün nə qədər informasiyalar verilir, nə qədər informasiyalar yayılır və o sosial şəbəkələrdə trendi orada daha çox müəyyənləşdirən, istiqamətləndirən, o təşəbbüsü öz əlində saxlayan Azərbaycan Xalq Cəbhəsi, Milli Şura, digər siyasi partiyalar, vətəndaş cəmiyyətinin üzvləri və yaxud da o prosesə qoşulub, amma mən siyasətlə məşğul olmayıb deyənlər indi artıq o ictimai rəyin formalaşmasında iştirak edirlər. O cür deməli, təhlükəsizlik, təhlükə törətməyən məsələlərə reaksiya verirlər. Amma o sosial şəbəkələr biraz canlı yayınlarda cəsarət göstərib, nümunə göstərib danışanlar. Bax, biz sizinlə çox açıq müzakirələr edirik, çox açıq statuslar yazırıq. Bütün bunlar o sosial şəbəkələrdə iştirak edən insanlara cəsarət verir. Bu bir nümunədir. Topluma, cəmiyyətə bir nümunədir. Bir cəsarətdir. Onlar da qoşulur. Bax, o meydanda içəridə olan qədər də, içəridə olan qədər, olanların yarısı qədər də heç də adam qalmışdı. Yəqin ki, siz televiziyalardan onu izləmişsiniz və polis... Bəli, polis həmin adamları uzaqlaşdırmaq istəyir. Çünki onlar eşdən dayanıb meydandakı mitingi izləyirlər. O, orada dayanan insanlar sabah həmin meydanın iştirakçılarına çevriləcək. Çünki onlar bir addım artıq gəliblər oraya, evdən çıxıblar, gəliblər. Ola bilər, bəlkə də meydana girməyə hələlik cəsarət eləmirlər. Hələlik bütün qara qorxunu atıb meydana girmək zorunda deyirlər. Amma meydana girənlər artıq giriblər. Bax, sabah bir gün onlar o mitingdə qırağdan tamaşa edənlər o mitingin içərisinə girəcək. Sabah bir gün biz görəcəyik o binalarda insanlar tökülüşüb balkonlardan mitingi izləyəcəklər və əl yerləyəcəklər. Yəni, deməyim budur ki, artıq hakimiyyətin istimaliyyəyi dəyişmək imkanları məhduddur. Başqa nə ola bilər? Ola bilərmi ki, İbrahim bəy, hakimiyyətin sözünə artıq ehtimad yoxdur. Mən ayrıca bir veriliş etdim. Burada minlərlə insan şərh yazdılar, zəng etdilər ki, mən soruşdum ki, hakimiyyətin bu informasiya, əslində dezinformasiya orqanlarının, saytlarının, televiziyalarının, jurnalistlərinin yazdığı xəbərlərə, təhlillərə inanırsınızmı? Mütləq əksəriyyət, mən deyərdim 99,9% dedi ki, yox, inanmırıq, onları eşitmirik. Hakimiyyətin sözü ilə yox, amma İbrahim bəy, bu mitinglərin məsafəsi uzansa, yəni xalq görsə, o meydana siyasətə sizin də dediyiniz kimi, mənim də bura olan kimi, yeni qaydan, yaşlı insanlar, orta nəsil, prosesə yeni qoşulan gənclər, müxalifətdən bir hərəkətlilik görməyib, sizcə, məyusluqla və daha əvvəlki məyusluğundan da daha pis vəziyyətdə geri çəkilib bu prosesi tormuzlamazlarmı? Təbii ki, biz, mən onu üçüncü faktor kimi qeyd eləyəcəkdim. Amma ikinci faktor kimi bir məsələni qeyd eləmək istəyirəm. Hakimiyyət müxalifət daxilindəki ziddiyyətləri qabartmaq, diqqəti hədəfdən yayındırmaq üçün, hakimiyyətdən yayındırmaq üçün, özündən yayındırmaq üçün müxalifət daxilindəki ziddiyyətləri qabartmaq, onlar barışmaz ziddiyyət olduğunu, antagonist ziddiyyət olduğunu ortalığa çıxarmaq və beləliklə hakimiyyət daxili diskussiyalara başlamaq, hakimiyyət daxili proseslərin təftiş olunmasına meylləndirmək. Çünki biz bu hakimiyyətin bu zəhətlərini gördük zaman-zaman və hakimiyyətin trolları, hakimiyyətin kütləvi informasiya vasitələri məhz bu cür metodlardan istifadə eləməyə zəhət elədilər. Amma biz təcrübədə bir şeyində şahid olduq. Əgər hakimiyyət tufan olacaq, çovğun olacaq, eşiyə çıxmayın, məktəbləri bağlayırlarsa,
orta məktəbləri, ali məktəbləri bağlayırlarsa, işləri 2 gün işlərə, hökumət işlərinə fasilə verirlərsə, büdcə təşkilatlarını evə buraxırlarsa, bu böyük bir xof yaratmaq idi. Hamada bir ajataj yaratmaq, xof yaratmağa cəhd edirdilərsə, gördünüz, gündəmi dəyişə bilmədilər. Məqsəd gündəmi dəyişməkdir. Məqsəd gündəmdə olan mitingi gündəmdən çıxarmaq, təsirini azaltmaq idi. Bax, ən indiyə qədər istifadə olunmayan bir metoddan, özü də kütləvi şəkildə istifadə edib, bütün büdcə təşkilatlarının iştirakı ilə istifadə edib, buna nail olmadılarsa, bundan sonra da nail ola bilməyəsəklər. O ki, qaldı hakimiyyət daxili, müxalifət daxili ziddiyyətlərin abardılmasına. Mənə belə gəlir ki, meydan bir şeyi sübut elədi. Meydan sübut elədi ki, müxalifət birdir. Meydan sübut elədi ki, onun tribunası immunxalq tribunasıdır. Meydan sübut elədi ki, miting immunxalq mitingidir. O immunxalq tribunasında dayananlar, o immunxalq tribunasından çıxış eləyənlər bunu açıq, aydın şəkildə göstərdi. Beləliklə, hakimiyyət nə qədər cəhd eləsə belə, o daxili ziddiyyətləri abarda bilməyəcək. Təbii, hakimiyyəti narahat eləyən bir məsələdir ki, indi yaranmış situasiyanı əgər mövcud şəraiti, bu mitinglərdən sonra yaranmış şəraiti təhlil eləsək, bir cümlə ilə deyə bilərik ki, artıq xalqın kütləvi şəkildə siyasətə qayıtması hakimiyyətlə müxalifət arasındakı tərəddüdlü mövqeyini müəyyənləşdirməsi, bir mənalı şəkildə müxalifətin mövqeyini dəstəkləməsi, müxalifətin tərəfinə keçməsi hakimiyyət düşərgəsini küncə sıxması ilə nəticələnir. Beləliklə, ölkədə 2 düşərgə yaranıb, 2 qütbülü sistem formalaşdı bu mitingdən sonra. Bu yeni bir konfiqurasiyadır. Deməli, bir tərəfdə küncə qısılmış, Əlibəyin ifadəsi ilə desək, küncə qısılmış xalq, hakimiyyət, bir tərəfdə isə hakimiyyəti küncə sıxan müxalifət və xalq düşərgəsi. Mübarizə bu 2 düşərgə arasında gedəcək. Beləliklə, 3-cü təbii ki, burada artıq olur. Hakimiyyət cəhd eləyəcək ki, 3-cü bir düşərgə yaratsın. Hakimiyyət cəhd eləyəcək ki, 2 qütbülü sistem yox, çox qütbülü sistem yaratmağa cəhd eləyəcək. Bilirsiniz ki, o ölkədə xeyli xırda partiyalar var və o partiyalardan, yəni hakimiyyətin yaratdığı, özünün yaratdığı partiyaların digər partiyalarından bir yerdə birləşməyə cəhd eləyəcək, parçalanmağa cəhd eləyəcək ki, məhz o 3-cü cəfəni yaratmağa çalışsın. Mənə belə gəlir ki, artıq 19-u meydan, miting sübut elədi ki, hakimiyyətin bu taktikası da yerməyəcək. Yəni, hakimiyyət 3-cü cəfəni asa bilməyəcək. Özü ilə müxalifət arasında bir bufer zonası yaratmaq barəsində ciddi cəhdlə düşünür, amma bunu yarada bilməyəcək. Və burada 3-cü faktor təbii ki, hakimiyyət müxalifəti daxilindəki ziddiyyəti, parçalanmanı abarda bilməyən hakimiyyət təbii ki, 3-cü bir metoda əl atacaq. Yəni, müxalifət daxili o birlik qorunub saxlansa. Mənə belə gəlir ki, Əli bəyin bu son təşəbbüsləri çox ciddi nəticələr, uğurlar verdi və Milli Şuranın ümumiyyətlə Əli bəyə, Cəmil bəyə verdiyi o səlahiyyətlər daxilində hər iki Cəmil bəyin və Əli bəyin apardığı işlər təbii ki, bir daha göstərdi ki, hakimiyyət nə qədər ciddi cəhddə olsa belə müxalifət daxili ziddiyyətləri yarada bilməyəcək. Çünki müxalifətin daxilində bir uzlaşma var. Və biz bu uzlaşmanı sona qədər qoruyub saxlayacağıq. Biz harada mümkünsə, təbii ki, o müxalifətlə birgə hərəkət eləməyə, birləşməyə cəhd edəcəyik. Bu baxımdan bu aparılan iş öz effektinin nəticəsini verir. 3-cü faktor kimi hakimiyyət təbii ki,
xalqla müxalifət arasında olan yaranmış bu yeni kövrək birliyi parçalamağa cəhd edəcək. Çünki bu birlik kövrəkdir, yeni-yeni yaranır və onun sıraları genişlənməyə başlayır. Amma mənə belə gəlir ki, hakimiyyət bunu da eləyə bilməyəcək. Nə üçün? Çünki siz fikir verin, artıq YouTube-də canlı yayınlara fikir verin, bütün Rusiya Azərbaycanda gedən prosesi birbaşa internet üzərindən izləyir. Türkiyədə yaşayan azərbaycanlılar internet üzərindən izləyir. Avropada yaşayanlar birbaşa internet üzərindən bu prosesi izləyirlər. Və artıq xalqda eyni zamanda bir maariflənmə prosesi də gedir. Xalq vəziyyəti, reallığı eşitdiyi, oxuduğu statuslardan, eşitdiyi bu canlı yayımlardan onun üçün qaranlıq suallara cavablar tapır. Siz təsəvvür edin ki, Milli Şuranın üzvləri hər həftə canlı yayımlarla çıxış edir. Avropada yaşayan blogerlər hər gün, hər saat çıxışlar edirlər. Bunlar böyük bir təbliğatdır, bunlar böyük bir marifçilik işlərdir və toplumda olan qaranlıq suallara cavablar verir. Təsəvvür edin ki, Əli bəyin, Cənub bəyin mütəmadi çıxışları o toplumda mövcud olan suallara, tərəddüdlərə son qoyur. Doğru. Bu baxımdan mən belə hesab edirəm ki, sözümü yekunlaşdırdım, təbii ki, üzrlə hesab edirəm. Bu baxımdan mən belə hesab edirəm ki, hakimiyyətin xalqla müxalifət arasında yaranmış o bağları, kövrək bağları, qırmaq imkanları olmayacaq. Əksinə, o bağlar biraz da möhkəmlənəcək. Əksinə, indiki vəziyyətdə müxalifətlə xalq iç-içə birləşməyə, iç-içə toparlanmağa, birgə bir yerdə mübarizə aparmağa özünü hazır getdikcə, hazır hiss etməyə başlayacaqdır. Nəhayət, başqa bir qorxulu mən faktoru demək istəyirəm. Təbii ki, hakimiyyət ölkə daxili provokasiyalar edə bilər. Yəni, deyək ki, biz zaman-zaman müxtəlif bölgələrdə və regionlarda baş verən total etirazların şahidi olmuşuq. Həmin total etirazlarda özünün, təbii ki, bilirsiniz ki, polisin, hakimiyyətin kifayət qədər artıq mülkülərdən ibarət bir İctimai Şurasını da yaradıblar, xatırlayırsınız, polis bölməsində. Və bu üzə duranlar da məsələn həmin adamlardır ki, insanların üzünə durub iş verənlər də olardı. Demə bu adamların vasitəsilə müəyyən provokasiyalar eləyə bilərlər. Amma hadisələrin gedişi göstərdi ki, Ağzəbədi kimi siyasi fəallığı zəif olan bir rayonda 2000-dən yuxarı adam dalbadal bir neçə gün kütləvi etiraz aksiyası keçirdilər. Amma hakimiyyət onların daxilinə müdaxilə edə bilmədi. Hə, burada xarici və daxili burada marağı olan qüvvələr bu və ya digər addımlar ata bilərlər. Bu mümkündürmü? Mənə belə gəlir ki, ölkədə indi elə bir proseslər gedir, dünyada, regionda elə bir proseslər gedir ki, və ölkə daxilində elə proseslər gedir ki, o tipli provokativ hərəkətlərin, hadisələrin törənməsi mümkün olmayacaq. Yəni, növbəti dəfə bir, deyək, İsmaillı hadisəsini törədib, qan töküb və yaxud da, deyək, Siyazan hadisəsini və yaxud da digər bölgələrdə baş verən hadisələri törədib, qan töküb, xalqın gözünü qorxutmaq daha mümkün deyil. Çünki ona görə mümkün deyil ki, bu sosial şəbəkələr üzərindən bütün informasiyaların, yalan, doğru bütün informasiyaları şərh eləmək mümkün olur. Və o sosial şəbəkələr üzərindən çağırışlar, televiziya canlı yayınlardakı çağırışlar təbii ki, xalqın bu istiqamətdə ehtiyatlı olmağa, bu cür addımlara getməməyin qarşısını alacaqdır. Mən elə hesab edirəm, indi Azərbaycanda o informasiya, müxalifət, belə deyək, informasiyalı dünyada, informasiyalı cəmiyyətin bir elementinə çevrilib və informasiyalardan çox gözəl məharətlə istifadə edir. Eyni zamanda müasir texnologiyanın dilini çox yaxşı bilir. Məsələ, onu bildiyinə görə də sosial şəbəkələrdə ən güclü, ən aktiv söz sahibi, ictimai rəy sahibi, ictimai rəyi müəyyənləşdirən də müxalifətdir. Mən belə hesab edirəm ki, indi sizin o sualınıza sonda ümumiləşdirib qayıtmaq istəyirəm ki, hakimiyyətin bu sizi
və digərlərini narahat edən bu 4 faktor ki var o istiqamətdə, atacağı addımların heç biri özünü doğrultmayacaq, effekt verməyəcək. Çünki ölkədə kifayət qədər ciddi və güclü bir birlik yaranır. Bu birlik ölkədə baş verən prosesləri nəzarətdə saxlamaq imkanını malikdir və proseslərin nəzarətdən çıxarıb başqa bir məzariyə istiqamətə yönəltməyin qarşısını almağa qadir insanlardır. Yəni, ölkədə tanınmış xeyli miqdarda vətənpərvər var ki, onlar sosial şəbəkələrdə ictimai rəy liderlərinə çevriblər və bu ictimai rəy liderləri istənilən toplumun, istənilən qrupların, istənilən adamların qabağına çıxıb vəziyyəti onlara izah edə bilər və insanlar da, həmin o adamlar da o ictimai rəy liderlərinə qulaq asıb, onun dediyi ilə hərəkət edir, istiqamətdə hərəkət edir və bu baxımdan mən hesab edirəm ki, biz hakimiyyətdən kifayət qədər dəyişiklik istəyən qüvvələr, xalq və müxalifət hakimiyyətdən bu məsələdə kifayət qədər güclüdür. Baxmayaq ki, hakimiyyətin əlində zor var, baxmayaraq ki, hakimiyyətin əlində polis dayanağı var, baxmayaraq ki, hakimiyyətin polisi var, baxmayaraq hakimiyyətin digər hüquq mühafizə orqanları var, amma nəzərə almaq lazımdır ki, həmin polisin hüquq mühafizə orqanlarının içərisində bu xalqına sevən, bu vətənini sevən insanlar da var ki, o insanlar zamanı satanda, məqamı satanda öz dəstəyini verəcəkdir. Biz dünya tarixi təcrübələrində bunu oxumuşuq, şahid olmuşuq. Təşəkkür edirəm. İbrahim bəy, siz qeyd elədiniz Milli Şura rəhbərliyinin hər gün canlı yayında olması, açıqlamalar verilməsi, xalqı təşkilatlandırılması. Doğrudan da bu çox diqqətə dəyən faydalı bir fəaliyyətdir. Və mən sizə deyim ki, bizim izləyicilərimizi o qədər bu yaxşı mənada belə məşğul etmişsiniz ki, hər günkü yayımlarını. İndi siz danışa-danışa neçə izləyici mənə yazıb ki, Əli bəyi görə bilmirik, nə məsələdir, bir problem mi, filan mı var? Yəni, əziz izləyicilər, Əli bəylə mən hər gün əlaqə saxlayıram, hər işləri yolundadır, təşkilatlı işləri və s. Amma indi insan hər gündə canlı yayında olmağa məcbur deyil, buna əslində heç ehtiyac yox. Çünki bizə əgər bu yayımları diqqətlə izləyiriksə, qoyulan sualların əksəriyyətinə bizim siyasətçilərimiz cavab verir və hər gün eyni sualları onlara ünvanlamaq da biraz yaxşı düşmür. O insanların da vaxtına hörmətlə yanaşmaq lazımdır. Yəni, yəqin ki, sabahı birisi gün müxtəlif kanallarda olabilir. Yəni, heç bir problem yoxdur, narahat olmaq. Əslində, Əli bəy 2 gün bundan əvvəl efirdiydi. Yəqin ki, növbəti efirlər də olacaq. İbrahim bəy, mən WhatsApp-ma çoxlu suallar gəlib, cazə versəydiniz. Onlardan birini səsləndirərdim. Burada Cabir Ədli izləyicimiz bildirir ki, İbrahim bəy daim hakimiyyət daxili konfliktlərlə bağlı analizləri ilə seçilən siyasətçilərimizdəndir. Deyə bilərim ki, bu mitingin təxirə salınmasında hakimiyyət daxili konfliktlərin bəzi rolu, müəyyən rolu var yoxsa yox. Çünki belə sözlər səslənilir ki, hakimiyyət narahat imiş ki, vurulan qanad bu müxalifətə dəstək verə bilərdi və bununla da ölkədəki siyasi iqtidar kontroldan çıxardı. Biraz qarışıq cümlə olub. Belə başa düşdüm ki, bildirir ki, izləyicimiz bildirir ki, hakimiyyət daxilində qrupların mübarizəsi var və növbəti mitingə onların dəstəyi ola bilərdi. Ona görə hakimiyyət bu daxili narahatçılardan da çıxış edərək bu mitingə, növbəti mitingə icazə verməsin. Sizin rəyinizi öyrənmək istəyir. Bilirsiniz ki, deməli, bu və ya digər dezinformasiyalar buraxırlar. Və bu dəqiqə o 5-ci faktordan biri, yəni ölkədəki mövcud situasiyanı öz xeyrinə dəyişmək üçün hakimiyyət, o dezinformasiyaları buraxmaqla bu vəziyyəti dəyişməyə cəhd eləyəcək. Onlardan biri də hakimiyyət daxili qrupların birinin və ya digərinin bu mitinglərə qatqısı, bu mitinglərində maraqlı olması, bu mitinglərə qatqı verməsi və s. ilə bağlı zaman-zaman həmişə dövrüyə informasiyalar buraxıblar. Bunlar dezinformasiyalardır. Təbii,
hakimiyyəti qorxudan bir şeydir. Hakimiyyətin mobil, stabil komandası yoxdur. Bu gün Azərbaycan hakimiyyətinin müxalifətlə müqayisə eləmiş olsaq, bu gün müxalifət xalqla bütövləşir. Bu gün müxalifət xalqın etibarını, inamını alır, onun istəyini reallaşdırmaq üçün mesajlar verir. Və xalqla müxalifətin qarşılıqlı diyaloğu yaranır, qarşılıqlı anlaşması yaranır, qarşılıqlı uzlaşması yaranır. Bəs hakimiyyətdə nə baş verir? Təbii ki, bu müxalifətin gücüdür, bu müxalifətin mobilləşməsidir, bu müxalifətin bir ətrafda formalaşmasıdır. Ona görə hakimiyyət daxilindən müxalifətə qoşulmalar, bu zaman-zaman olub. Məsələn, çox uzaq keçmişə getmək lazım deyil. Rüfət Səfərov Respublika Prokurorluğunda müstəntiq işləyirdi. Başını aşağı salıb, 500 qəpik pulunu qazanıb işləyə bilərdi. Amma etiraz elədi, istefa ərizəsi yazdı və prokuraturada baş verən qanunsuzluqları diqqətə çatdırdı. Hakimiyyət neynədi? Prokuratura, prokurorluq neynədi? Onun üstünə adam durğuzu həbs elədilər, 9 il iş verdilər. Rüfət Səfərov kimi hakimiyyət daxilində yüzlərlə, minlərlə oğullar var ki, onlar vətəni sevir, onlar xalqını sevir, onlar o daxildəki vəziyyətlə barışa bilmirlər. Günlərin bir günündə rüfətlərin sayı, rüfət bir örnək göstərdi, onların sayı artmağa başlayacaq. Bax, o tipli adamlar, bəli, reputasiyası korlanmamış, hakimiyyətdə işləyə-işləyə həm də yeri düşdükcə imkan daxilində, sistemin verdiyi imkanlar daxilində bu və ya digər formada kömək eləmək, xalqa kömək eləmək və yaxud da onun qəbuluna gələn və yaxud da ona şikayət eləyən və yaxud da şikayət ərizələrinə baxdığı zaman kömək eləmək cəhdində olublar, amma o daxildə başqa cür sistem bunlara başqa cür hərəkət eləməyə imkan vermir. Və günlərin bir günü proseslər bu şəkildə gedəndə hakimiyyət qorxur ki, o tiplə Rüfət bəy kimi yüzlərlə müstəntiq, yüzlərlə iqtisadçı, yüzlərlə bank işçisi, yüzlərlə büdcə təşkilatının üzvləri etiraz edib, İstefa ərizəsini yazıb xalqın tərəfinə keçə bilər. Bax, xalqı bu tipli, qeyrətli, cəsarətli, barışmaz insanlar, hakimiyyət daxilində olan insanlar qorxudur. İkinci hakimiyyəti qorxudan nədir? Çünki hakimiyyətin özünün mövqeyi çox zəifdir. Müxalifət güclənir xalqla bütövləşdikcə. Hakimiyyət xalqdan aralandıqca, hakimiyyətlə xalqın arasında uçurum dərinləşdikcə, barışmaz antagonist ziddiyyətlər yarandıqca hakimiyyət zəifləməyə başlayır. Və ona görə hakimiyyət polis zorundan, gücündən istifadə edir. Hakimiyyət komandasına etibarı yoxdur. Çünki hakimiyyətin vahid, mobil bir komandası yoxdur. Siz fikir verirsiniz, hakimiyyət daxilində işdən çıxarılan, istənilən bir nazirin, işdən çıxarılan adi bir məmurun arxasıca nələr ortalığa çıxır? Onun korrupsiyada iştirakından tutmuş, mənimsədiyi əmlakları və hakimiyyət ondan qorxur ki, bu mübarizə gücləndikcə, davam elədikcə, hakimiyyət daxili kompromat savaşları arta bilər və hakimiyyət daxilindən bu cür məmurların, o mülklərinin ortalığa çıxması. Siz fikir verdiniz, bir xeyli adamlar müstəqil şəkildə hüquq mühafizə orqanlarına gəliblər hakimiyyətdə olanların o törətdiyi işlərlə bağlı. Elə keçmiş bizim Azərbaycan televiziyasının sədri kimi və yaxud da digərləri ilə bağlı nə qədər elə informasiyalar gedib. Hakimiyyət mobil vahid komandası olmadığına görə hakimiyyət məhz mübarizə yüksələn xəttindən davam elədikcə mərkəzdən qaçma meyillərinin güclənməsindən qorxur, ehtiyat eləyir. Təbii ki, bu mərkəzdən qaçma meyilləri də müxalifətin mövqeyini gücləndirəcək. Yadınızda bir şeyə salam.
deməli 88-89-cu illərdə meydan hərəkatından üzü belə davam edən mübarizə prosesində nələr baş verirdi? O meydanı 17 gün davam edən meydanı kimlər təmin edirdi? Məhz hakimiyyətdə olan, imkanları olan, xalqın təsibini çəkən imkanlı adamlar. Bu prosesi biz yaşamışıq, görmüşük. Bu proses istənilən bir yerdə, istənilən ölkədə, bu son dövrlərdə də xüsusilə bu rəngli inqilabların baş verdiyi zaman biz uzağa getməyək. Ukraynada biz şahid olduq, gördük ki, ölkənin ən varlı, imkanlı bir adamının ortaya çıxması, meydana gəlməsi, o milli burjuaziyanın xalqla bir yerdə bütövləşməsi, təmasa girməsi ikinci dəfə Yanukovicdən can qurtarmaq üçün ikinci məxməri inqilab edib, yumuşaq bir inqilab edib, hakimiyyəti dəyişdilər və sistemi dəyişmək istiqamətində gedirlər. Beləliklə, yəni, həmin oxucumuzun, dinləyicimizin sualına cavab vermək istəyirəm ki, hakimiyyət bütün hallarda daxilindəki yekdilliyin olmamasından ehtiyat eləyir, qorxur. Eyni zamanda dezinformasiya ötürməklə müxalifəti mövqeyini kölgəyə salmaq istəyir. Müxalifətin bu və ya digər klanlarla əlaqəsini abartmaq istəyir ki, xalq arasında onun nüfuzlansın. Hakimiyyət daxilində mövcud olan klanların hər ikisi, hər üçü, hər dördü nə qədər varsa, onların hamısı biri digərindən heç nə ilə fərqlənmir. Hamısı korrupsiyaya bulaşmış bu ölkənin sərvətlərini talan edən adamlar olub. Amma indi ölkədə artıq klanlar arası mübarizə, mübarizənin xarakteri dəyişib. Hakimiyyət daxilində bir təmərküzləşmə gedir. Mövcud oliqarxların bir təmərküzləşmə prosesi gedir. Hakimiyyətin, var dövlətin bir əldə cəmləşməsi prosesi gedir. Və bu proses hakimiyyət daxilində çox ciddi narazılıqların yaranmasına gətirib çıxarır. Çünki artıq ətrafda o təmərküzləşmə imkanı olanların varını dövlətinin bir ailə tərəfindən, bir əldə cəmlənməsinə zorla bunları özününkünə çevrilməsinə, özünün mülkünə çevrilməsinə, özəlləşdirməsinə, təbii ki, o malı mülkü əlindən çıxan digər oliqarx bunu yaxşı qarşılamayacaq, bu hakimiyyətdən narazı olacaq. Bax, o təmərküzləşmə prosesi də məhz hakimiyyət daxilində o ailənin qorxusuna səbəb olur. Birbaşa bir ailə indiyə qədər ölkəni idarə eləyən 5-10 ailənin qarşısında dayanır. O təmərküzləşmə artıq o üz-üzə dayanan oliqarxlar arasında barışmaz antagonist ziddiyyətlərin yaranmasına səbəb olur. Baxmayaraq ki, onlar eyni suçu işləyiblər, baxmayaraq ki, onlar eyni cinayət daşıyırlar, baxmayaraq ki, onlar ölkənin hərə öz işlədiyi imkanları daxilində ölkənin varını, dövlətini talayıb çapıblar. İndi hakimiyyətin daxilində bu təmərküzləşmə məhz həmin ziddiyyətlərin, özü də barışmaz ziddiyyətlərin meydana gəlməsinə səbəb olur. Hakimiyyəti qorxudan, hakimiyyət texnologlarını qorxudan ən əsas səhvlərdən biri də budur ki, onlar sabah bir gün bu və ya digər formada hakimiyyətə nifrətini, ehtirazını bildirmək üçün üzə çıxa bilərlər. Yəni, qapalı hakimiyyət daxilində gedən qapalı mübarizə artıq açıq müstəviyə keçə bilər. Təşəkkür edirəm, İbrahim bəy. Çoxlu suallar var. Çox xahiş edirəm ki, qısa bunlara cavab verin. Çünki izləyicilər səhərdən yazırlar. Mən sizin sözünüzü bölmək istəmirəm. Maksimum qısa bu suallara cavab verin ki, bacardıqca çox sualları oxuya bilim. Əziz izləyicilər, bağışlayın. Yəni, efirimiz çox uzanır. Çatdırıb oxuya bilməsəm sualların hamısı, bunun bir günahını məndə görsəz, bir günahını da zamanda görün ki, zamanımız çox uzanır, növbəti verilişlərdən bilə bilərik. İbrahim bəy, Seymur adlı izləyicimiz yazır ki, nə üçün Milli Şura istefa tələbləri ilə çıxmır?
bu mitinglərə? Hesab etmirsinizmi ki, bu rejimə istefa tələbi ilə miting təyin edilsə, daha çox insan meydanlara çıxar? İstefa tələbi həmişə meydanların əsas aparıcı şüarlarından biri olub. Bütün meydanlarda azadlıq, istefa əsas şüarlardan biri olub. Üç məsələ həmişə diqqət mərkəzində olub. Qarabağa azadlıq, şəhidlər ölməz, vətən bölünməz, siyasi məhbuslara azadlıq, hakimiyyətə istefa, yalana talana son. Yalana talana son, bu son dövrlərin, mitinglərin əsas aparıcı şüarları olub və zaman zaman meydanda səslənib. Amma təbii ki, bu tələblər, bu istefa şüarları nə zamansa reallaşacaq. Onun reallaşma zamanı uzaqda deyil, çox yaxındadır. Yetər ki, meydanı biz doldura bilək və o meydanda hayqırtılar prezident aparatına qədər gedib eşidilə bilsin. Qulaqları kar olan o adamlar bunu eşitsin. Daha bir izləyicimiz soruşur, Vidadə adlı izləyicimiz soruşur ki, bu aralar polisin ünvanına müxalifətçilərdən çox yaxşı sözlər eşidir. Hətta Əli Kərimli də bu barədə deyir, siz də yəqin mən nəzərdə tutub, siz də bəzi yaxşı sözlər deyirsiniz. İbrahim, bunu düzgün hesab etmirəm, polis Azərbaycan xalqının düşmənidir. İbrahim bəy heç bu günlərdə şəxsən tanıdığı, təmasda olduğu hansısa polis zabiti olubmu ki, onun xalqa, xalqın mübarizəsinə münasibəti müsbət olsun? Maraqlı bir yanaşmadır İbrahim bəy. İzləyicilərimiz etiraz edir ki, yəni polis xalqın düşmənidir. Mənim bir efrim olmuşdu. İnsanlara demişdim ki, bu polisin hamısını qaralamaq düzgün deyil. Onların da içərisində əzab əziyyət çəkənlər var. Əli bəyin də çıxışım və mənim çıxışımı tənqidlə qarşılayırlar və sizdən soruşurlar ki, bu belə yanaşma nə dərəcədə doğrudur? Şəxsən tanıdığınız insanlar varmı ki, polis sıralarında olar, xalqın təəssübünü çəkirlər? Buyurun. Təbii, bayaq onu izah elədiyi də, bayaq izah elədiyi ki, bu hüquq mühafizə orqanlarının sayı böyükdür, çoxdur. Amma bu hüquq mühafizə orqanları elə təpədən dırnağa, çoxların orada oğlu işləyir, qardaşı işləyir. Yəni, bu xalqın içərisindən çıxan adamlar orada işləyir. Necə ola bilər ki, həmin o polislərin böyük əksəriyyətindən söhbət gedir? Öz qardaşının üzərinə gedə, öz atasının üzərinə gedə, öz anasının üzərinə gedə. Siz fikir verirsiniz. Bir Çingiz adlı bir polis, miting Çingiz deyərdilər. İndi o miting Çingizin yəqin bu sosial şəbəkədə paylaşdılar. Aqibət elə bir vəziyyətdədir ki, elə bir ağır durumda yaşayır ki, polisdə o cür adamları hazırlayıb qabağa verirlər. Və o cür adamlar da bütün qırmızı xətləri keçir. Məsələn, Mütəşəkkil Cinayətkarlar Qarşı Mübarizə İdarəsində bu son dövrlərdə bizim uşaqlara, siyasi məhbuslara verilən işgəncələr və yaxud da həbsxanada inanclı insanlara, Talib Bağrızadiyə, Babək Həsənova, Salih bəyə verilən işgəncələr, onlara verilən toqlar, o dərəcədə geniş izah olunub ki, buna haqq qazandırmaq mümkün deyil. Çünki polis o qədər işlər görüb ki, mən o tamaşasını da, o dinləyicini də başa düşürəm, anlayıram ki, polisin gördüyü bu işlər, ona inamı azaldı. Məncə, hakimiyyət daxilində bayaq qeyd elədik. Kifayət qədər bu xalqını, vətənini sevən insanlar var. O cümlədən polis daxilində də. Təşəkkür edirəm. Deməli, elə sözü çəkdi İbrahim bəyə. Rövşən adlı bir izləyicimiz deyir ki, mən Sankt-Peterburqdan salamlayıram və sual edir ki, nə üçün İbrahim bəy Milli Şura neçə günlərdir həbsxanada işgəncələrə məruz qalan Hacı Taliyev və onun əqidədaşları müdafiə etmir. Məncə bu izləyicimiz biraz məlumatsızdır. Təbii. Qoy İbrahim bəy öz cavabını versin, izləyicimiz də eşitsin.
Məncə izləyicimiz biraz hadisələrdən kənardadır. Bizim elə mitingimiz mehman daxil olmaqla bütün siyasi məhbuslara azadlıq idi və həmin siyasi məhbusların içərisində Talib Bağırzadə var, digərləri var. Elə o sual verilməmişdən əvvəl mən Talib Bağırzadə haqqında, Abbas Hüseyn haqqında mən danışdım. Onlara verilən işgəncələr mütəmadi olaraq beynəlxalq təşkilatlara çatdırılır. Onların hesabatlarda adları var və müdafiə olunurlar. Biz deməli, sona qədər siyasi məhbuslarımızla bağlı bu müdafiəni davam elətdirəcəyik. Həmin o izləyicimiz sosial şəbəkələrə daxil olsun. O şu, sosial şəbəkələrdə görəcək ki, onlarla bağlı nə qədər statuslar, nə qədər rəylər yazılır. Televiziyalara qulaq asa görər ki, işgəncələr haqqında nə qədər geniş və ətraflı danışılır. Alo. Bəli. İbrahim bəy, növbət sual oxuya keçə bilərəm. Buyuruz, buyuruz. Fərhad adlı izləyicimiz yazır, üzr istəyirəm. Üzr istəyirəm, Namiq adlı izləyicidir. Yazır ki, Milli Şura suskunluq nümayiş etdirir, amma Londondan, mən bunun adını çəkim. Yəni, Qurban Məmmədov, yəni bunu gizlətmək mənası yoxdur. Londondan Qurban Məmmədov günlərdir Milli Şura əleyhinə, miting əleyhinə təbliğat aparır, amma Milli Şura buna heç bir reaksiya vermir, suskunluq nümayiş etdirir. Bizim də el misalı var ki, susmaq razılıq əlamətidir. Yəni, İbrahim bəy, belə bir izləyici var, açıq şərhlərə də yazırlar. Mən çalışıram efirdə bu mövzuya yer verməyim, amma izləyicilər israrla soruşur ki, nəyə görə Milli Şura bu anti-meeting kampaniyası, mitingləri və müxalifəti Milli Şuranı gözdən salan bu insana heç olmayan rəsmi səviyyədə cavab vermir. Siz suskunluq nümayiş etdirdikcə izləyicimiz də yazır ki, bunu razılıq əlaməti, o ittihamlarla barışmaq kimi başa düşülür. İstəsəz... Zaman-zaman buna cavablar verilibdir. Və mən bayaq qeyd elədim, hakimiyyətin məqsədi, diqqəti, hakimiyyəti hədəfdən yayındırıb, mübarizəni müxalifət daxili düşərgəyə çevirməyə cəhd göstərir. Və ona görə biz bu tipli məsələlərə, məsələn mənim haqqımda da deyək ki, həmin adam xeyli şeylər danışır. Bu adam sadəcə olaraq demagogiya ilə məşğuldur. Bu adam özünün mahiyyətini, fizilətini ortaya qoyur. Və mənə belə gəlir ki, o verilən suallar da, bu tipli sualların da məqsədi bu daxildəki ziddiyyətləri abartmaqdır. Biz həmişə bunun əleyhinə olmuşuq ki, belə bir vəziyyətdə müxalifət daxili məsələlərin müzakirəsi bir kənara qoyulmalıdır. Bir uzlaşma ortamı yaradılmalıdır və hədəf hakimiyyət seçilməlidir. Ona görə də bizim hədəfimiz hakimiyyətdir, bizim hədəfimiz Londonda, bizim hədəfimiz haradasa oturub Milli Şuranın və yaxud da müxalifətin əleyhinə danışan adama deyil. Belə bir məsəl var. Təbii ki, milsək bir şey deyil, amma ürək bulandırır. Amma bir məsələ də var ki, yel qayadan heç nə apara bilməz. Yalnız xırım-xırda qumdan, çınqıldan başqa. Təşəkkür edirəm. Əzizləyicilər, çox xahiş edirəm. Yayımı paylaşasınız. Mən bir neçə sualda İbrahim bəyə ünvanlaya biləcəm. İbrahim bəy, Əli Bakirov adlı izləyicimiz soruşur ki, bütün dünya Azərbaycanın haqq səsinə səs verdiyi anda nə üçün qardaş Türkiyədən biz dəstək görə bilmirik? Türkiyənin özünün indi vəziyyəti, durumu təbii ki, yaxşı deyil. Xüsusilə bu son dövrlərdə Türkiyəyə qarşı, Türkiyənin Orta Doğudakı mövqeyi və Türkiyəyə qarşı yönəlmiş təzyiqlər, bütün bunlar ölkə daxilindəki gərginlik. Yəni, Türkiyənin o qədər problemi var ki, bu dəqiqə, o qədər çox problemi var ki, əksinə biz Türkiyə, İndiki məqamda, indiki anda kömək əl uzatmalıyıq Türkiyədəki vəziyyətlə bağlı. Təbii ki, bu bizim imkanlarımız xaricindədir. Ona görə də
Türkiyədən bura reaksiya. Bizim Türkiyədə qüvvələrlə, müxalif qüvvələrlə, yəni demokratik, milli demokratik qüvvələrlə kifayət qədər sıx əlaqələrimiz, sıx təmaslarımız var və Türkiyədə gedən prosesləri ciddi şəkildə izləyirik. Türkiyə gedən proseslərlə bağlı, hətta statuslar yazırıq, rəylər yazırıq, orada baş verən hadisələrlə bağlı. Bu baxımdan mən belə hesab edirəm ki, Türkiyə yaranmış vəziyyətdə artıq vəziyyətdən çıxmaq üçün təbii ki, müəyyən ciddi addımlar atır və o öz daxili problemlərini həll eləmək cəhdində zorundadır və biz ona arxa olmalıyıq və bu istiqamətdə biz təbii ki, Türkiyə uğurlar hazırlayırıq. İbrahim bəy, bir izləyicimiz yazıb, amma nəsə istəyir ki, adı səslənməsin, olsun. Deyir ki, son mitinglərin alınmasında, təbliğində, xalqın oyanmasında internetin əvəzsiz rolu var. İbrahim bəy necə hesab edir? Ola bilərmi ki, bundan əndişələnən hakimiyyət bir gün interneti tamamilə kəssin və beləcə yaranan oyanışda dibdən söndürülsün? Məncə o dinləyicimiz qorxmalı deyil. İnterneti kəsmək mümkün deyil. Mənə belə gəlir ki, sosial şəbəkələri nəzarətə götürmək mümkün deyil. Ona görə də mən elə hesab eləmirəm ki, hakimiyyət onu kəsib, sosial şəbəkələri nəzarət altına alacaq. Suriyada bunu bacarmadılar, İbrahim bəy. Bəli, Suriyada bunu eləyə bilmədilər, İranda bunu eləyə bilmədilər, Rusiyanın özündə bunu eləyə bilmədilər, Putin nə qədər cəhd elədi. Düzdür, o zaman Telegramı həm İranda, həm Rusiyada bu və ya digər formada dayandırmağa nail oldular, amma bunu uzun müddət saxlaya bilmədilər. Yəni, bu mümkün olan şey deyil. Çünki indi, Natiq bəy, dünya artıq informasiyalı cəmiyyətə qədəm qoyub. Belə bir vəziyyətdə, o bu tipli addımların atılması mümkün olan şey deyil. İbrahim bəy, doğrudan da son vaxtlar Rusiyadakı izləyicilərimiz çox aktivdir, elə gələn mesajlardan, zənglərdən də mən hiss edirəm. Belə bir mesaj da gəlib, Moskvada çalışdığını deyən bizim Rövşən adlı bir izləyicimiz bildirir ki, çox təklif verir, sual deyir. Çox yaxşı olardı ki, Milli Şuranın, bizim siyasətçilərimizin, müxalifətçilərimizin qürbətdə, xüsusən Rusiyada yaşayan 3 milyona qədər soydaşlarımıza xüsusi çağırışı, müraciəti olsun. Əmin olun ki, bu çağırışlar cavabsız qalmayacaq. Siz onların çox güclü dəstəyini görəcəksiniz. Belə bir təkliflə çıxış edib ki, İbrahim bəy, 3 milyon insanımız, indi mən bilmirəm bu rəqəm nə qədər doğrudur, ola bilər, yəni məlumatsam, deyir ki, xalqın bu qədər hissəsində Milli Şura gözdən qaçırtmasın, millətimizin böyük bir kəsmidir, onlara da bir müraciətləri, xüsusi müraciətləri, çağırışları olsun. Təbii ki, mən razıyam. Əslində, Rusiyada 2 milyona yaxın insan yaşayır. Bu, yaxınlarda bir rəsmi məlumat da verildi. 2 milyon bir hissəsi də ola bilər ki, təqribən 2 milyon yarıma yaxın insan yaşayır. Yəni bizim soydaşlarımız Azərbaycan. Təbii. 1 milyon Türkiyədə yaşayır. 500 minə yaxın da Avropada yaşayır. Rusiyada yaşayan insanlar bu ölkənin pasiyanar hissəsidir. Yəni, kimin əli ayağı yer tutubsa, bu ölkədən çıxmağa cəhd eləyir. Yəni, əgər xatırlayırsa, biz zaman-zaman bu məsələlərə müzakirə eləmişik ki, əslində Azərbaycanda bu xalqın saxlanmasının səbəblərindən biri hakimiyyətin ayırdığı kömək deyil, hakimiyyətdən nəsə əldə eləmirlər. Əksinə, xaricdən gələn pulların hesabına hər kəs Rusiyada yaşayan, işləyib öz ailəsini saxlamaq üçün Azərbaycana pul göndərir və zaman-zaman yəqin bunun səsləndirilib. Milyardlarla pullardan söhbət gedir. Bu hissə çox pasiyanar hissədir. Və Rusiyaya artıq sanksiyalar tətbiq olunub. Mənə belə gəlir ki, bu son hadisələr də
Rusiyanın, xüsusən də bu Venezuela ilə bağlı məsələ də artıq gündəmə gəldi və Rusiyaya qarşı sanksiyaların daha da artacağını, daha da o uzadılacağının bu mən belə güman eləyirəm və hesab eləyirəm ki, Rusiyada bu sanksiyaların tətbiqi, təbii ki, Rusiyada vəziyyəti, iqtisadi vəziyyəti, sosial vəziyyəti çox ağırlaşdıracaq. Bizim orada yaşayan soydaşlarımız vətənə qayıtmaq zorunda qalacaqlar. Təbii, indi siz fikir verirsiniz, onlar canlı yayınlarda zənglər eləyirlər və ölkəyə qayıtmaq istəyirlər, ağır durumda olduqlarını, nə qədər xaricdə yaşayacaqlar, ikinci sort olacaqlar. Mən deyim ki, yaxşı vəziyyətdə olanlarda da bu yanıq var və məni çox məmnun edir. Bax, efirimizin gedişi müddətində də, obri efirlərdə də neçə orada işləyən ziyalı, hüquqşünas, hərbiçi, müəllim, injiner zəng edib ki, mənim burada hər şeyim var. Amma mən istəyirəm ölkəmiz firavan olsun və ora gedəndə də bizə bir rüşvət mənbəyi kimi baxmasınlar. Hamısı şikayətlənir ki, ölkəyə çatar çatmaz bu sahə müvəkkilindən tutmuş, icraya qədər imkanlarından söhbət gedir. Onlara boyunlarına yük qoyurlar ki, filan yolu düzəltməsən, filan işi görməsən. Deyir, mən görürəm bu işi, amma öz adımdan görürəm. Niyə görürəm bunu icranın adından görməliyəm və s. Ölkə daxilində şərait olmadığına görə ölkədən beyin axını başlayıb. Ölkədən bu ucuz işçi qüvvəsi Rusiya, Türkiyə axmağa başlayıb. İndi kifayət qədər əlimizdə o barədə məlumatlar var, sadəcə vaxt almaq istəmirik. Amma bu Rusiya, Türkiyə, Avropaya gedən adamların böyük əksəriyyəti intellektli insanlardır, böyük əksəriyyəti pasiyanar hissədir, enerjili adamlardır. Təbii ki, bu insanlar ölkəsi ilə, vətəni ilə maraqlanır, diqqətlə izləyir, ölkədə baş verən bu hadisələrin şahidi olursa narahat olur. Çünki onların bu ölkədən, bu Azərbaycandan bağlantısı kəsilməyib, onların qohumları, əqrəbaları, ailə üzvləri burada yaşayır. Məhz onlardan informasiya alırlar, sosial şəbəkələrdən izləyirlər və ölkənin bu aznazaqlı durumuna təbii ki, onlar layiqət qala bilmirlər. Və fikir verirsiniz, son dövrlərdə, canlı yayınlarda daha çox aktivlik eləyən Avropada yaşayanlar, Rusiyada yaşayanlar və Türkiyədə yaşayanlardır. Birinci yerdə Avropada yaşayanlardır. Avropada yaşayan mühacirlərimiz daha aktivdir, daha mütəşəkkil tədbirlər keçirirlər, daha böyük etiraz aksiyalarına qoşulurlar. Rusiyada nisbətən təzə-təzə bu proseslər canlanmağa başlayıb və mənə belə gəlir ki, Rusiyada sosial-iqtisadi vəziyyət o sanksiyaların hesabına ağırlaşdıqca, təbii ki, o ağırlaşmanın hesabına da zərbəsi bizim vətəndaşlara dəyəcək. Az çox 5-3 qəpik pul qazanıb ailəsinə göndərən insanların vəziyyəti daha da ağırlaşacaq, durumu daha da ağırlaşacaq. Bu birbaşa ölkənin daxilinə təsir eləyəcək. Biz ona görə də bu faktoru çox ciddiyə alırıq milli şura olaraq. Biz xaricdə yaşayan, Rusiyada yaşayan, Türkiyədə yaşayan, Avropada yaşayan vətəndaşlarımızın əlaqə yaratmaq, onlarla ünsiyyətə girmək, bunlara yönəlik mesajlar vermək, bunlara yönəlik müraciətlər eləmək ciddi cəhdlə bu barədə biz məşğuluq.